Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Dünya televiziyasının efirində Üz-Üzə proqramıdır. Dünya televiziyasının birinci studiyasından canlı yayımlanırıq. Qeyd etdiyim ki, efirdə Üz-Üzədir. Sizinlə Üz-Üzə qalmaqdan zövq alıram, əziz izləyicilərimiz. Nəinki mən, eyni zamanda proqramımıza dəvət etdiyimiz qonaqlar. Onlar da sizinlə üz-üzə qalmaq istəyirlər. Onlar da istəyirlər sizinlə öz istəklərini, sevinclərini bölüşsünlər. Belə bir fikir var. Deyirlər ki, sevinci bölüşdükdə sevinç daha da çoxalır. Hamı istəyir ki, payına sevincli xəbərlər düşsün, sevinç düşsün. Biz də istəyirik ki, sevincimizi, sevgimizi sizinlə paylaşaq və o sevgidən çox faiz də mənə düşsün. Bax, bunu mən özüm üçün istəyirəm. Yenə də özümü yaddan çıxartmadım. Mənim əziz izləyicilərim, bizə dünya Azərbaycanlıları baxır. Mən efir vasitəsilə bizi izləyən bütün televiziya tamaşaçılarına dərin təşəkkürümü bildirirəm. Dünya televiziyası dayanmadan inkişaf edir, dayanmadan hərəkətdədir. Dünya televiziyasının əməkdaşları hər zaman axtarışdadır. Hər zaman çalışırıq, nəsə bir yeniliyi edək, nəsə bir yeni bir proqram hazırlayaq, nəsə bir yeni simanı efirə çıxaraq. Yeni mövzulara toxunaq. Artıq yeni ilə də az qalıb. Sayılacaq günlərimiz qalıb. Çalışırıq ki, üzümüzə gələn yeni ildən də proqramlarımıza nə isə bir dəyişiklik edək. İnşallah ki, edəcəyik. Önəmlisi odur ki, siz bizə baxırsınız, bizi izləyirsiniz. Televiziyaların sayı çoxdur. Dünya televiziyasının yeri hər zaman yüksəkdədir. Ondan isə heç yoxdur. Bəli, dünya boyda o ürəyi olan dünya televiziyası hər birinizin doğma televiziyasıdır. Çünki hər birinizin evinə qonaq gəlirik. Bilirəm ki, qapılarınızı bizim üçün açırsınız və deyirsiniz, gəlin. Biz də sizin ailə üzvünüz oluruq. Beləliklə, əziz tamaşaçılar, bugünkü proqramımızı açıq elan edirəm. Sizinlə salamlaşdım, təşəkkürlərimi bildirdim. İndi isə böyük məmnuniyyətlə bugünkü proqramın qonağını sizə təqdim etmək istərdim. Qonağımız kimdir? Əgər onun adını çəkməsəm, onun haqqında bu fikirləri söyləyərəm. Bu insanı şəxsən mən çoxdan tanıyıram. Söyləsəm ki, siz də onu tanıyırsınız. Bax, burada yalan danışaram. Amma onun dostları yoxdur. Çünki səmimi bir insandır, maraqlı bir insandır. O insandan çoxları nə isə öyrənir. Xüsusilə də gənclər. Onu söyləyim ki, o insanlara tam fərqli baxışla baxır. Bilmirəm onun gözləri nə deyir, amma bircə onu deyə bilərəm ki, danışmayan gözlər çox sözləri deyir. Bəli, bugünkü proqramın qonağı Adil müəllim Abbasovdur. Gəlin, Əliş, çox sağ olun. Çox sağ olun, çox sağ olun. Baxacam, görüm nə hədiyə gətirmişsiniz mənə. Baxacam, əyləşin, əyləşin. Mənim üçün elə qoy birinci elə hədiyəyə baxım, sonra söhbət edəkmi? Adil müəllim mənim üçün, şirniyyatlar gətirib mənim üçün, çay içərəm. Çox sağ olun, minnətdarım sizə, çox sağ olun. Ağzımız şirin olsun. Adil müəllim, təşəkkür edirəm. Təşəkkür edirəm ki, dəvətimizi qəbul etdiniz və bugünkü proqramımızda iştirak edirsiniz. Çox sağ olun. Mən sizə təşəkkür edirəm və sizi salamlayıram ilk öncə. Kollegalarımı salamlayıram. Bu başdandan nə qədər yadımdan çıxmış. Sizə təşəkkürlər. Çox sağ olun. Təşəkkürlər. İcazənizlə, Adil müəllim, sizi televiziya tamaşaçılarına təqdim edim. Axı, söylədim,
belə deyim, sizin adınız, soy adınız tanışdır, amma Simacan o qədər də sizi tanıyan yoxdur. Amma işiniz də çoxdur. Böyük işlərə imza atmışsınız. İcazənizlə sizi televiziya tamaşaçılarına təqdim edim. Buyuruz. Hörmətli televiziya tamaşaçıları, bugünkü proqramımızın ilk qonağı, əməkdar incəsənət xadimi, tanınmış kino operator Adil müəllim Abbasovdur. Bəli, dövlət başçısı tərəfindən də siz xüsusi mükafata layiq görülmüşsünüz. Və qeyd etdiyim kimi, işiniz də göz qabağındadır. Sizi sevənlər çoxdur. Amma bugün onlar sizi, tanımayanlar belə sizi daha yaxından tanıyacaqlar. İnşallah. İnşallah. Narahat deyilsiniz ki? Xeyr, qəti. Adil müəllim, sizinlə illərdən sonra görüşümə çox sevindim. Etiraf edin. Bahəm, bəcə deyəm. Mən buna görə həmkarınız, dostumuz İzzət Əzizova dərin təşəkkürümü bildirirəm. Çünki mən sizi axtaranda o mənə dəstək oldu ki, tanınmış operatordur, teleoperator, kino operator. Söylədi ki, Adilin nömrəsi məndə var, mən sizə çatdıraram. Dedim, çox istəyirəm Adil müəllim. Çünki illər öncə biz sizinlə birgə çalışdıq. Bəli. Və siz, biz hələ onda gənc ikən təzə düşmüşdük televiziya mühitinə, televiziya aləminə çox şeylər bilmirdik. Ümumiyyətlə, çox-çox uzaq idik bu aləmdə. Bəli. Amma sizin kimi peşəkarların, sizin kimi öz işinə qiymət verənlərin, eyni zamanda qarşısında olan şəxsə hörmətlə, fərqi yoxdur o kimdir, xalq artistidir, yoxsa yenicə bu işə başlayan adamdır. O insana hörmətlə yanaşmanız, bax, sizi yaddaşlara hopdurdu. Bax, proqramımız təzə başlayıb, öncədən sizə həmin illərə görə, həmin dəstəyə görə, həmin diqqətə görə, o illərdə göstərilən diqqətə görə, şəxsən öz adımdan sizə dərin təşəkkür edirəm. Çox sağ olun. Biz sizdən çox şey öyrəndik. Düzdür, mən kino operator deyiləm, teleoperator deyiləm, amma televiziyada çalışan bir şəxs kimi və hər zaman sizin tutduğunuz belə kameranın digər bir tərəfindən duran bir şəxs kimi mən sizə təşəkkür edirəm. Çünki bizim gümrah olmağımız eyni zamanda operatordan da asılıdır. Dəfələrlə olub biz, belə deyim, narahat olmuşuq, problemli olmuşuq. Hər bir insanın problemi Təbii. Olur. Çətinliyimiz olur, səhətimizdə problem. Amma sizin o bircə sözünüz, eyni zamanda da rejissorlar da bunu deyir. Hər şey gözəldir. Aa, nə yaxşı. Bax, burada çox yaxşı görünürsünüz. Bax, gəlin bunu belə çəkin. Ovqat yaratmaq. Bəli. Yüksək əhval-ruhiyyə yaratmaq. Bax, o illərin, o gözəl xatirəsinə görə sizə təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Mənim üçün çox xoş oldu sizinlə görüşmək. Adil müəllim, başlayıq söhbətimizi. Buyuruz. Həyəcanlı deyilsiniz. Yox, siz maşallah sizinlə, yox, siz elə gözəl aparırsınız ki, bu verilişləri ümumiyyətlə də, ona görə çox sərbəst. Adil müəllim, ilk sualım belədir, gözləriniz necə görür? Nə mənada? Mən sual verdim. Yəni ki... Siz özünüz necə istəyirsiniz cavab verin? Yox, yəni üzr istəyirəm, yəni bu sağlamlıq mənasında. Dəxli yoxsa, necə istəyirsiniz cavab verin? Maşallah, hələ ki, sağlamdır gözlərim. Hı-hı. Yəni, şikayətim yoxdur. Aha. Düzdür, eynək taxıram hərdən. Aha, mən də taxıram. Bəli. Amma ümumiyyətlə, yəni, mən narazı döyürəm, yəni. Gözlərim. Hamımızın, Allah Teala bizə iki göz verib. Bəli. Hamımızın iki gözümüz var. Düzdürmü? Bəs sizin neçə gözünüz var? Bilirsiniz, Adil Abbasovun iki gözü var. Bəs kino operator... teleoperator Adil Abbasovun neçə gözü var? Bilirsin necədir, Könül xanım, mən çox vaxt sənədli filmlərdə işləyirik də bizdə, əsasən telefilm yaradıcılığı birliyində. Bəli, bəli. Yəni, dokumentalistika deyirlər də, Mən həmişə də indi tələbələrimə də deyirəm ki, dokumentalistin gərək iki yox, 4-6 gözü olmalıdır. Yəni ki, biz o filmi çəkərkən tək düz baxmamalıyıq. Yəni, ətrafı da görməliyik. Özümüzdən asılı olmalıyıq. Çünki elə moment, elə məqamlar olur ki, o məqamı sən yəni çəkə bilməzsən də. Yəni, necə deyim sən? Yəni, o məqamı gəlib gözündən şey eləməyəsən də. Qaçırmayasən də. Ona görə o baxımdan dokumentalist kimi mən deyirəm əsas. Yəni ki, iki yox, 4, bəlkə də 6 gözü olmalıdır operatorun. Mənim üçün bir sizinlə maraqlıdır. Sizin gözləriniz daha çox aydın görür, yoxsa kameranın gözləri?
Yok, tabii ki insanın gözünün yerini heç nə vermir. Heç bir kamera verə bilməz. Tabii ki insan əvvəl öz gözüdür, sonra kameradır. Yani o dəqiqliklə ki insanın gözü onu hiss edir. Heç bir kamera onu hiss edə bilməz. Bəzən deyirlər ki, düz çəkib əyri verirlər efirə. Əyri göstərirlər. Əyri təqdim edirlər. Belə hal olur ümumiyyətlə. Mən belə şey olmayıb məndə, yəni ki düz çəkib əyri veriblər. Siz acı çəkib, acı çəkib. Onu belə deyim, fərqli göstərmisiniz yoxsa yox? Acı nə mənalıdır, üzr istəyirəm. Yəni yaxşı, qoy sualı belə qoyum. Siz ağı çəkib qara göstərmisiniz yoxsa yox? Yox. Deməzdim. Yəni necə var elə də göstərməlisən də. Əksinə biz yəni operator gərək o hər bir mühitə düşəndə gözəllik axtarsın. Aha. Gözəllik axtarmaq lazımdır orada. Bizdə məsəl üçün bir dəfə bir rejissorla bir iş görürdük. Dedi ki, mən səndən bir dənə xahişim var ki, bu gözəl olmamalıdır bu kadrlar. Aha. Ha. Yəni ki, məsəl üçün də mənada, tutalım ki, biz ştativlə işləyirik də. Bu deyir ki, əldən çəkəsən, treskalar, yəni şey olur, o qoy qalsın belə. Yəni belə məqamlar da olur. İndi yaradıcılıqda olur bədii, da belə şey. Bədii səliqəsizlik. Bəli, belə deyərdim, bəli, deyərdim. Bədii səliqəsizlik. Yəni belə hallar da olur. Aha. Tək-tük hallar, amma olur. Niyə Adil müəllim, bir çox insanlar kameradan qorxur? Çəkilənlər. Bəli. Nu, təbii də, kimlər məsəl üçün? Gəlin, gəlin belə götürək. Sinxron çəkilişlər olur küçədə. Görürsən ki, çox adam kameradan yan keçir. Məni çəkməyin. Bir növ ehtiyat edirlər. Və etiraf edin. Bir də görürsünüz, bax, efirmə qonaqlar dəvət edirəm. Adlı, sanlı, ziyalılar. Gələndə auditoriya çıxırlar, misal üçün, gözəl dərs söylərlər, çıxış edirlər. Kameranın qarşısına gələndə artıq özlərini narahat hiss edirlər. Bəli, orada nəsə gipnoz var bax, orada. O kameranın, bax indi mənə baxan kamera, bax, bu kameranın sirri nədədir? Niyə bu kameradan bir çox insanlar qorxur? Niyə? Bunun ümumi, bax, bu müasir kameranın çəkisi nə qədərdir təxmini? Onlar da bir 10 kilo, nə bilim neçə kilo, bu olacaq kameralardır. Aha, bax, çox qəribədir, 10 kilo olsun, lap 5 kilogram olsun. Axı, onun çəkisi ağır deyil, amma qorxusunun ağırlığı çoxdur. Bu, bilirsiniz, bu sir olaraq qalır da. Bax, biz özümüz çəkilişdə olanda, məsəl üçün, mən indi bu saat sizinlə söhbət edirəm, haradasa məndə o şey var da, o, necə deyim, ruslar deyir, naprijeni deyirlər, gərginlik bəl var da, istər istəməz. Elə bax, bununla da bağlı sual verəcəkdim ki, indi əvvəlcə açıqlayın ki, nəyə görə insanlar qorxur, sonra da sizinlə bağlı sual verim. Yox. O, siz gidiriz küçədə bəziləri, eləsi var ki, məni görməsinlər məni efirdə. Kimlərsə elə səni görməsələr yaxşı. Kimlərsə çəkinir, bu belə olur, o heç, o bir tərəfdən. Sonra siz bayaq yaxşı qeyd elədiniz ki, əlar danışsın, gözəl, amma kamera gələndə bu, gipnoz var bu kamera elə bildə. Bunu dəsə ofsun deyir adamı. Biz özümüz məsələn çəkəndə kimisə deyir, əşi, bu nə oldu, yenə də çaşdı, ay nə bilim nə oldu. Mən sizə deyim, aparıcılarda da olur. Sonra özümüz üzr istəyirəm gəlib yanında onda qabağında. Oca görürsən ki, o, bunlar nə çəkirdi. Nəsə gipnoz var da bu. Bu bir fikri də söyləyim. Bəzən olur ki, canlı efirdə çox rahat efir gedir, belə deyim. Çəkilişlər çox gözəl gedir. Amma ki, öncədən çəkilişlər ki olur. Bəli. Bir növ elə bir aparıcı da arxayınlaşır. Bir dəfə çaşa bilər, eyb yoxdur, ikinci dubli çəkin, üçüncü dubli çəkin. Bu, belə hallar var, amma canlı efir tam fərqlidir. İstər istəməz, hamısı bir dublə təqdim olur. Adam özünü yığışdırır da. Çox maraqlıdır ki, niyə insanlar bu kameradan qorxur? Hətta siz özünüz də qeyd etdiniz ki, mən özüm də kameranın qarşısında duranda həyəcanlanıram. Bilirəm ki, o adamlar nə çəkirdilər. Yani mən sizə deyim ki, aparıcılarda da belə hallar olur. Olur, ha. Aparıcılarda da olur. Məsəl üçün, ola bilsin, hansısa bir mətni verirsən, deyirsən ki, bu mətni əzbərləyir. Və yaxud özü hansısa bir mətni yazır. Onu da çox özü yazır. Biri var ki, siz yazasınız, verəsiniz, mən oxuyum. Sizin sözlərinizi mən deyirəm. Ola bilər ki, hansısa bir fikri çatdıra bilməyim. Amma biri var, mən özüm yazmışam axı. Mən artıq bilirəm ki, nə demək istəyirəm. Bunu kamerasız çox rahat deyirəm. Amma kamera qarşısında
Qalıram, bax, gözlər qalır. Misal üçün, belə aparıcılar da var, düzdür mü? Yəqin razılaşır. Bir də canlı biraz təhlükət var da canlıda. Yenə şeylə, zapislə olanda. Aha. İnsan özünü rahat istedi ki, yaxşı ikinci dubl, üçüncü dubl, bir də, bir də, bir də, bir də. Bax, indi siz mənimlə canlı efirdəsiniz. Siz nədən qorxursunuz, nədən ehtiyat edirsiniz ki, deyəsiniz ki, təhlükə var? Çünki siz verilişi aparırsınız. Aha. Ona görə mən arxayınam, yəni çox belə sərbəst, sərbəstli, yəni bu sizdən də çox şey asılıdır. Aha. Verilişi aparandan. Siz qadınlardan qorxursunuz? Niyə ki? Yox, sual verdim. Yox, qəti. Qətiyəm. Aydındır. Qadınlara hörmət edirik biz. Aha. Aydındır. Mən sizi başa düşdüm. Kiminlə işləmək çətindir? Aktyorlarla, jurnalistlərlə, yəni aparıcılarla, yoxsa... Aktyorlarla, jurnalistlərlə, yoxsa rejissorlarla. Aha. Mən kiminlə? Deyəm... Rejissorla işləmək çətindir? Yox, rejissorla çətin deyil, rejissorla istəsəyə də, istəməsəyə də rejissorla işləyirik biz. Aha. İstəsəyə də. Adətən, məsələn, çox vaxt çalışırıq, məsəl üçün, eyni qrup olsun da, məsəl üçün, eyni rejissor, eyni operator, eyni ssenarist da. Aha. Qaldı ki, aktorlar, aktorların da işi asılıdır, yəni rejissorun, rejissordan asılıdır da olan bir növ, necə oynamadılar, ne inəmədilər. Yəni ki, bu bizim üçün, yəni mən, fərqi yoxdur. Dostunuz var? Var. Kamera sizin dostunuz hesab olunur? Təbii də, 50 il, əgər 50 ili nəzərə alsa, əlbəttə ki, dostdur. Ailəlisiniz? Bəli. Olubmu ki, həyat yoldaşınız kameraya qısqansın sizi? Yox, elə şey olmur. Yəni, yetər artıq, hər zaman kamera yanındadır. Bəli. Sən kameran yandasın, ya da kamera sənin yandı? Bəs mən sənin yanda nə vaxt olacaq? Belə də olur, belə də olur. Aha, kameranın dili var? Əlbəttə ki, dili var. Əlbəttə ki, dili var. Kamera çox danışır, yoxsa siz çox danışırsınız? Baxır da, o bizdən asılıdır, kameranın danışmaq. Kamera danışanda nə deyir sizə? Kamera deyir ki, səliqəli işdə. Aha. Kameradan qorxursunuz? Yox, qəti. Bəyək sual verdim sizə. Xeyq, qəti. Yəni, qəti cavab verirsiniz ki, siz kameradan qorxursunuz. Kameranızı başqasına... verməkdən çəkimizi, yəni qısqancılıqla yanaşmışsınız, başqası işlətməsin. Təəssüflər olsun ki, kino lentə çəkəndə biz, orada hər operatorun öz kamerası var idi. Təəssüflər olsun ki, bu video ki gəldi, o ir belə kamera yoxdur. Ona görə bir kamera ilə bir də görürsən, nə iki, iki nəfər, bir də beş nəfər işləyir. Təəssüflər olsun. Yəni, bu gələk o qədər bol olmalıdır ki, hər kəsənin öz şəxsi kamera olsun. Şəxsi, yəni ki, iş üçün də, idarə üçün. Aydındır. Allaha tez-tez müraciət edirsiniz? Da, biz Allah adamıyıq da, əgər belə demək olarsa da. Allahla çox danışırsınız, yoxsa kamerayla? Yox, təbii ki, Allahla. Xanımınıza vaxt çatır? Əlbəttə ki, bütün işlər, evin işlər, əksəriyyəti, bazarlıq hamısı mənim boynumdadır. Niyə insan, iki insan mübahisə edəndə qışqırır? Yəqin biri-birini başa düşməyəndə onu da qışqıra bilər də. Ya bir nəfər sözü düz deyir, o biri başa düşmürsə, onu da əsəbləşib qışqıra bilər. Çəkiliş zamanı, mən əbəs yerə bu sualı vermədim, çəkiliş zamanı bəzən olur ki, rejissor bir ton səsini qaldırır, sonra operator bir ton səsini qaldırır. Sonra asistentlər ora-bura qaçırlar və hamı bir səs, bir ton səslərini qaldırırlar. Qaldırır. Bunda günah kimdə olur? Əgər rejissor səsini qaldırırsa, deməli, o aktorla nəsə razılaşmayıb. Bəlkə operatorun günahı olur ki, düzgün onların istədiyi görüntünü məhz operator olaraq vermiş. Yox, mən deməzdim, bilirsiniz niyə görə, çünki bu əvvəldən, əgər bədii filmdən gedirsə söhbət, bu kadr qurulursa, rejissor monitora baxırsa, qalır orada ancaq aktorla rejissorun işi, aktor o dubli necə oynayacaq. Aha. Yəni, artıq ondan əvvəl, operatorun burada dəxli yoxdur, mən deməzdim. Bədii əsərdə, bəs sənədli? Sənədli də, indi bilirsiniz, olur da, sənədli, məsələn üçün, o dubl sözü ki var, texniki qüsurlar olur da, İnsan da hamı çaşır, hamı çaşa bilər. Bu ştativdir, bir də görsən, ştativ normal getmədi. Kamera, istədim panoram yaxşı getmədi. Deyirsən, gəl bunu bir də eləyək, bir dənə də dubl çəkək. Yəni, bu təbii haldır.
kameranın gözüyle baxanda dünya necə görünür? Bilirsiniz, ben her zaman böyle sual verirler. Sizin sualınızı gəlirəm mən. Deyirlər ki, bəs operator kadr arkasında kalır, kadr arkasında kalanlar. Ümumiyyətlə, tək operator, onlar rejissor da kadr arkasındadır, rəssam da kadr arkasında hamısı. Ama mən həmişə deyirəm ki, bu əslində elə birinci çəkilən süjetdirsə, aktyordursa, fərqi yoxdur hansı janrdirsə. Onun birinci elə tamaşaçısı elə operator özüdür. Əgər biz çəkiriksə, elə birinci elə tamaşaçısı mənəm də. Hərdən bunu bir sünəcə deyirlər, adamı yazıq kimi, ay bu kamera. Adil mənim, olub mu ki, belə deyərdik, qısqancılıq mı deyim, yəni bilirsiniz necə, siz bizi çəkirsiniz, elə özümüzdən götürək də. Siz teleoperatorsınız, qoyuruq kənara ki, siz quruluşçu operatorsunuz, əməkdar incəsənət qadimisiniz, bunlar hamısını qoyuruq kənara. Siz teleoperatorsunuz, mən də adi cavan, gənc bir qız. Televiziyaya təzə gəlmişəm, siz məni çəkirsiniz və mən sizin çəkdiyiniz material çox səsküyə səbəb olur. Rejissor doğru zəhmətini qoyuruq, amma hər yerdə mənim adım hallanır, hər yerdə. Olub mu ki, operator bu işdə, zəhməti böyük olan operator bu mənim uğurumu görsün və desin ki, bir dəfə də mənim adımı çəkin də. Axı onu çəkən biz olduq. Yəni bu gözəlliyi mi deyim, bu uğurlu layihəni təqdim eləyən biz olduq axı. Amma ümumilikdə götürəndə bu tək könülün işi olmur. Könül sadəcə olaraq ona söylənilən, verilən hansısa bir iş tapışırsa onu həyata keçir. Bu isə o uğur bütün qrupun uğurudur da. Burada rejissor var, rejissor assistenti var, operator var, operatorların da köməkçiləri var, hələ kənar işçilər var, qrim var, hamısı var. Olub mu ki, siz operatorlarda biraz qısqancılıqla yanaşılsın ki, bax bunu bir dəfə bizim adımız çəkilmədi. Və yaxud verilişlər gedir, məşhur bir proqramdır, üz-üzə proqramı, tanınmış bir proqramdır, tanınır, baxılır, verilişə səviyyəli insanlar dəvət olunur, veriliş bitəndə titrlar gedir, misal üçün. Operator Adil Abbasov. Adil müəllimin adı ancaq titrda gedir, amma ad hallanır könülün adı. Biz elə əslində könül xanım üçün işləyirik də. Bu düzgün deyil, bu eqaistik olur ki, mənim adım niyə çəkilmir? Mənim elə işim bundan ibarətdir də. Mən onu çalışım gözəl edeyim. Sizin adınız necə çəkilməyəndə küsmürsünüz ki? Xeyr, qətiyyən. Niyə adınız geç çəkilə bilər? Geç çəkilmir də. Filmdə, deməli, titrdən götürək də. Film çəkəndə ssenari müəllifi gəlir, rejissor gəlir, sonra operator gəlir. Da bu işi artıq qanundur, qanundur. Qanundur. Yəni ki, bu normal haldır. Bəs sənədli filmlərdə, sənədli filmlərdə həmçinin, o da həmçinin. Verilişlərdə də belə olur. Bəli. Çox maraqlıdır. Kameranın gözü ilə baxdıqda həyat fərqli görünür, düzdürmü? Yoxsa elə gözlərdən də, insan gözləri ilə də baxanda həyat eynidir? Şöyə xan, bayaqla, yenə təkrar da olsa deyim ki, yəni insanın gözü, əsl obyektiv insanın gözüdür. Obyektiv insanın gözüdür. Mən bunu başa düşdüm, siz söylədiniz. Amma istəyirəm sizdən bu cavabı da alım. Kameranın gözü sizə nə deyir? Kameranın gözü ilə həyat nə rəngdədir? Necə deyim sizə? Həyat insana niyə verilir? Yaşamağa, yaratmağa və s. və ilaxır. Amma və sevməyə verilməyin. Verilir, niyə verilməyin? Niyə sevgi söhbəti gələndə anca düşünürlər ki, kişi və qadın arasında olan sevgidən danışılır? Yox, sevgi həlbəttə, siz düz buyurursunuz, sevgi sənətdə də ola bilər, həyatda sevgi, hər bir... Bax, burada mikrofondur da məndə, düzdür mü? Heç tamaşaçı da bunu görmür. Balaca, burada mikrofonum var. Mən bu mikrofonu çox sevirəm. Çox sevirəm bu mikrofonu. Çünki bu mənim yol yoldaşımdır. Doğmadır artıq. Doğmadır. Mən bu mikrofondan insanlarla danışıram. Mənim üçün doğma bir əşyadır. Mən bunu çox istəyirəm. Sizin üçün də doğma əşya sizin kameranız. Təbii ki, kameradır. Mən necə öz mikrofonumu sevirəmsə, siz də bax o kameranı sevirsiniz. Düzdürmü? Tamamilə düz. Mən eyni zamanda sizin də aləti sevirəm.
Çünkü o beni çekir. Bəli. Düzdürmü? Bəli. Mən o kameranın çek gözlerine... Karşılıqlıdır. Bəli. Gözlerimle dünyaya salamımı getirirəm. Sevgimi bildirirəm. Bundan gözler ne olur bilər? Ona göre de sevgi tek iki insan arasında olan hayır. Sevgi değil. Hayat həqiqətəndə insana yaşamaq için verilir, yaratmaq için verilir. Yaradıcı insanlar razılaşın ki, diğer insanlardan bir balaca fərqlidirlər. Seçilir, bəli. Seçilirlər. Sizcə onların seçdirən, fərqləndirən cəhət nədir? Yəqin ürəklə bağlıdır bu. Mən deməzdim ki, yəni, o adi insanlarda ürək yoxdur. Yəni ki, nəsə, münasibət başqa cürdür də, həyata baxış başqa cürdür. Yaradıcı insanlara tərif verə bilərsiniz. Kimlərə yaradıcı insanlar deyilir? Ümumiyyətlə yaradıcı insanlar. Aha. Yəni burada şair var, yazıcı var, aktyor var, musiqiçi var, müğənni var. Bax, onlar nəyinə fərqlənirlər? Yəni onlar da öz sənətləri ilə də, yəni öz dünyası olan, öz baxışlarının fərqli olması ilə seçilən insanlara yaradıcı insanlar deyilir. Deyilir. Bəli. İnsan var ki, uzaqdan insandır. İnsan var ki, insanlıqdan uzaqdır. Uzaqdır. Yaxşı sözdür. Gözəl, ha, gözəl sözdür bu. Mən istərdim bu fikirə öz münasibətinizi bildirəsiniz. İnsan var ki... İnsandan uzaqdır. Uzaqdır. İnsan var ki, insanlıqdan uzaqdır. Çox qəliz sual deyir bu yerkən. Bəxtiyar Vahabzadənin də bir sözü var. Deyir ki, vay o hala ki, insanların sayı çoxalar, insanlığın sayı azalar. Sizcə bu dünyada insanların sayı çoxdur, yoxsa insanlığın sayı çoxdur? Deyəsən, insanların canı sayı çoxdur. Hə, insanlıq azalıb. Mənə elə gəlir. Günah kimdədir? Yəni, günah mühitdən, bilmirəm, yəni bu çox geniş bir... Anlayışdır, bilmirəm, yəni nədən asılıdır o. Bax, məsəl üçün biz danışırıq hərdən və hətta kadr arxasında, məsələn, deyirik ki, o vaxtlar televiziyada necə idi? Bəli, bəli, bəli. İndi bana necədir? Sadəcə mənə öz ana televiziyamızı götürürəm də. Hə. Siz bilmirəm, çoxdan da gəlmişsiniz oraya, siz gəlsiniz, tanımazsınız oranı. Bilirəm, olmuşam. Olmuşam. Yəni, o mühit yoxdur. Hı-hı. Onun üçün darıxırsınız? Həlbəttə ki, darıxıram. Adam ən çox nə üçün ağlayır? Haqsızlığa. Bəlkə xatirələrə? No, xatirələrə də ola bilər. Hə. Yəni ki, o baxımdan bəli. Mən əvəz yerə bu sual vermədim. Siz söylədiniz ki, əvvəlki günlər üçün darıxırsan. Darıxdıqda da bəzən ağlayırsan. Ona görə sual verdim ki, insan daha çox nə üçün ağlayır? Bilirsiniz, xatirələr üçün ağlayır. Sonra Könül xanım, üzr istəyirəm. Hərdən deyirlər ki, məsələn üçün bu gələcəklə yaşamaq lazımdır. Keçmiş keçdi, bugündən yaşamaq lazımdır, gələcək hələ bilmirik. Amma mən razılaşdımıram bu söhbətlə, yəni ki, bu keçmişi necə unutmaq olar? Heç cürə. Çox adamlar var ki, deyir ki, o yaddan çıxdı, bugündən, bugünkü gündən yaşamaq lazımdır. Sabah da bilmir nə olacaq. Mən istərdim uşaqlığınıza qayıdım. Bax, uşaqlığla xatirələrinizi bölüşüm. Əgər xatirələrdən söz düşdüsə, yenə uşaq olsam, xatirələrə dalsam, xəyallar qursam, gəlin keçmişə bir nəzər salaq. Təsəvvür edin ki, oturmuşsunuz evdə və uşaqlığınızı yadınıza salırsınız. Nə görürsünüz orada? Kimləri görürsünüz? Bir xəyallara dalın. Təbii ki, valideynləri ilk növbədə. Yaxın adamları. Yəni, həmişə nostalgiya onlarla bağlıdır da. Öz yaxınlar, insan öz yaxınları ilə. Atadır, anadır, bacıdır, qardaşdır, nənədir. Və bunlar həmişə adamın xatirindədir. Bəs iki məhəbbətinizi yanınıza düşmür? Nə, o da düşür. Niyə düşmür? Düşür. Neçə yaşınız var idi onda? Nə bilim, mən 20 yaşında. Aa, kimi sevirdiniz? Məhəllə qızını. Olub da. Tələbə yoldaşınızı. Yox, məktəbdən qalma yani. Sonralar siz onunla üz-üzə gəldiniz? Deyərdim ki, yox. Çünki köçüb getdilər.
görmədim daima. O sənli günlər diharda qaldı, o andılar, imanlar diharda qaldı. Heç bu sözləri özünüz özünüzə demisiniz? O xanımı düşünüb. Belənçi siz deyən kimi yox, mən ümumiyyətlə ürəkdən keçib də. Mən ürəkdən demədim. Yox, mən yəni o cür demək, o cür ifadə ilə yoxdur. Yəni mən belə də, yəni necə deyim sizə, çox sadə. Yəni mən söylədim ki, o sənli günlər diharda qaldı. O andılar, imanlar, xəyallar diharda qaldı. Həqiqətən də ilk məhəbbət hər birimizdə olur. Elə bir insan yoxdur onun iki məhəbbət olmasın. Əgər deyirsə ki, iki məhəbbətim olmayıb, o yalandır. Yalandır. Yalan danışır. O qorxur, evdəkindən qorxur. Amma başa düşmür ki, evdəkin axı sonradan görür. Bəli. Başa düşürsünüz. Evdəki ilə artıq arzular reallaşıb həyata keçib. Amma o ilk məhəbbətdə arzu yarımçıq qalır. Bəli. O reallaşmıyor. Ona görə də evdəkindən qorxmaq lazım deyil. Sadəcə olaraq demək lazımdır ki, mənim həyatımda iki məhəbbətim var. Olduğu kimi. Olduğu kimi. Burada nə var ki? Niyə də gizlədəsiniz ki? Uşaq vaxtı ən çox sevdiyiniz oyun nə olub? Futbol. Niyə şahmat yox, domino yox, yox, voleybol yox? Domino da olub, voleybol da olub, amma ən çox futbol olub. Nərdə münasibətiniz necədir? Yox, mən oyundan aram yoxdur. Anca futbol oynamışsınız? Futbol oynamışam, sonra siz deyirsiniz, domino oynamışam. Aha. Sonradan. Belə oyun, yəni belə oyunlar olub. Cığalçısız? Yox, deməzdim. Amma mənə deyiblər, siz yaman cığalçısız. Nə mənada? Deyirlər, oyun oynayır, uduzanda da hakim salır ki, yəni uduzmamışam, uduzmamışam. Yanlış məlumatdır. Yox, yanlışdır. Bəs uduzanda nə edirsiniz? Sakitçi olaraq, hə, uduzdum da, hə, vəssalam da, belə. Da, insan həmişə udmalı deyir ki. Təslim olmaq belə mi asandır? Yox, insan həmişə udmaz ki, uduzan vaxtı da olur da. Aha. Bu saat dünya çempionatı gedir, məsələn, Braziliya kimin komanda uduzdu. Aha. Məsəl üçün, aha, yeri gəlmişkən. Ümumiyyətlə, siz uşaq vaxtından bugünə qədər çox uduzan vaxtlarınız olub, yoxsa udan vaxtlarınız? Elə də olub, belə də olub. Mən deməzdim ki, həmişə udmuşam, ya həmişə uduzmuşam. Uduzduqda ruhdan düşməmisiniz ki? Yox, qəti. Gəl, uduzasan ki, sonra udasan. Bəzən belə bir fikir söyləyirlər. Pis insanlar var. İnsan gərək pisləri görə ki, yaxşıya qiymət verir. Bəli, qiymət. Qədrin bilər. Sizin həyatınızda pis insanların, belə deyərdim, xeyirsiz insanların, zəhmətinizi itirən insanların, ağı görüb qara deyən insanların sayı çox olub, yoxsa imanlı insanların sayı çox olub? Yox, mən deyərdim imanlı sayı çox olub. Çünki mən özüm, necə deyim, tərifləmirəm. Mən elə insan döyürəm ki, məsəl üçün, kimincə həmişə prinsipə gedim, nəsə. Mən deyərim ki, imanlı çox olub. Adil müəllim, bəyək uşaqlıqdan danışmışkən, ailədə neçə uşaq olmuşsunuz? Biz 5. 5. Bacı, qardaş yoxsa? 3 qardaş, 2 bacı. 3 qardaş, həm bacı olub, həm qardaş. Bə. Yəni, tək qardaş olmuyor. Bacı da olub, qardaş olub. Atanız, ananız kim olub? Atam stomatolog olub. Həkim, diş həkimi. Anam da ki, evdar qadın. Aha, maraqlıdır. Diş həkimi və... Bizim 5 uşağı böyütmək biraz... Necə tanış olublar onlar? Valla nə deyim onu, mən onu görməmişəm. Eşitməmişsiniz. Misal üçün, bizim, mənim atamla anam, atam gəlib evdə siyahıya alırmışlar. Əvvəllər evlərə gedərdilər, axı tələbələr siyahıya alırdılar. Bəli, bəli. Atam gəlir, anam bacısı gilə, qapını döyür. Anam da qaçıb gəlib qapını açır. Deyir ki, qəşək qız. İlk görüşdən. İlk görüşlər. Qəşək qız, sizin ailədə neçə nəfər yaşayır? Anam da baxıb deyir, qəşək sənin bacındır. Qabını çırpıb üzünə. Yəni, onların ilk görüşü, bax, belə olur. Təsadüfə, bax, belə olur. İlk görüşləri belə olur. Bir-birlərini elə görürlər. Spervovzqlədir deyirlər. Bəli, ilk görüşdən sevgi yaranıb. Bəs siz özünüz necə rastladışınız xanımınızla? Mən də orada elə tanıyırdım da, yəni tanışıydı, bizlər bir-birimizi tanıyırdı, yəni. Niyə operator oldunuz?
Vallahi bilirsin neden. Bu kinoya olan maraq, televiziyaya olan maraq. Televiziyada neçinci ildən işləməyə başladınız? 72'dən. 72'də. İlahi, mən onda ümumiyyətlə yox idim. Həyatda. Yani, nəinki mən yox idim. Mənim heç atamla anam da o qapını döyməmişdi atam. Anam da o qapını açmamışdı. Yəni onlar heç yüz-yüzə belə gəlməmişdi. Mən sizə deyim, Dəkönül xanım, mən işə gələndə, 72'də televiziyaya gələndə, mən sadəcə işə düzəlməyə gəldim də. Qəbul oldum Astevaya. Astevanın da nəzdində bilirsiniz, telefilm yaradıcılığı birliyi var. Bəli, bəli. Mən o düşdüm o mühüdə. O mühüdə düşdüm mən. Sonra nəsə mən elə sadəcə işə qəbul oldum da, amma sənət seçməmişdim hələ nə olacaq. Nəsə mənə sonra bu kamera, bu aparaturza mənə çəkdi elə bir özünə. Ki yavaş-yavaş asistent. 78-ci ildə mən Moskvada kinematografiya institutuna qəbul oldum. Yəni, üçüncü dəfədən. Bir dəfə kəsildim, ikinci dəfə bal... Onda Bakıda məgər yox idi ki? Yox idi, yox idi onda. Ki, mən getdim, qəbul oldum ora, 5 il oranı oxudum, bitirdim. Yəni, paralel işləyirdim, yəni mən qiyabəyə qəbul oldum. Rus dili ilə probleminiz olmadı ki? Yox da, mən rus dili qutarmışdım məktəbdə, bitirmişdim onun yönə. Ki, belə başladı mənim, siz deyirsiniz ki, necə oldu operatör. Mən bunu sevdim bu sənəti də. Sonra mən fikirləşdim ki, yəni bunu getmək, bunu dalıyacaq, gəlib sən savad alasan da. Düzdür, yaxşı ustalarımız oldu bizim elə telefilmin özündə, olan da asistent, oynan asistent, bu oynan asistent. Yəni ki, belə seçildi bu sənət məndə. Evdə necə münasibət oldu sizin seçiminizə? Çox normal, çox normal. Sizdən başqa evdə operator olan var? Xeyr. Kino ilə, televiziya ilə, teatrla? Ümumiyyətlə, incə sənətə yaxın olan var? Televiziya ilə var. Mənim qardaşım Tofiq Abbasov. Aa, Tofiq Abbasov. Bəli. O jurnalistdir. Bəli, bəli, bəli. Bir qardaşım musiqiçidir. Böyük bacım rəhmətə getdi. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Kiçik bacım da piyano müəlliməsidir. Belə yəni ki, biz... Belə. Çox maraqlıdır. Bəs sizin nəsildə, şəcərənizdə adamlar olubmu ki, onlarda da belə incə sənətə maraq olub? Yox, olmuyor. Televiziya özü də incə sənətdir, elə deyilmi? Təbii. İncə sənətin bir qoludur. Sintezdir də, orada hər bir şey var. Musiqi var, teatr var, hər bir şey var. Canlı efirdə işləmək daha yaxşıdır, yoxsa belə deyim, çəkilişlərdə sizin üçün? Yox, mən ümumiyyətlə... Operator kimi yəni? Mən operator kimi bu efirlərdə mən işləmirəm axı. Bizimki kinodur. Kino. Ümumiyyətlə də sizcə canlı efir rahat olar, yoxsa belə deyim, çəkilişlər, kino olsun? Mənim üçün kino yəni. Kinoda ikinci dubul var. Bəli. Həyatda ikinci dubul yoxdur. Yoxdur. Olubmu ki, həyatınızda hansısa bir dubul olub, amma demişsiniz ki, kaş ki bu kino olaydı və mənim ikinci dubulum olaydı. Yəqin ki, olub da belə hallar. İndi yadımda deyil, amma o deyil, insan deyil, hərdən səhv eləyə-eləyə nəsə əldə eləyir də. Yəni ki, səhvsiz insan yoxdur. Elə insan yoxdur. 50 ildir bu sahədəsiz. Yəqin ki, kifayət qədər yadda qalan hadisələr də olub. Məsələn. Bilirsiniz, bu sual, həməşə verilir bu sual. Prosti, yəni yadıma düşsün. Kimlərlə işlədiniz? Müxtəlif rejissorlarla. Mən filmografiyamda baxsız, yəni ki, burada kukla filmindən başlayaraq, çünki mən gələndə kukla filmi çəkilirdi, Murtisəxə düşmüşdüm, oradan başlayaraq, ta bədii filmə qədər. Yəni, mən bütün janrlarda mənim işim var, işləmişəm bütün janrlarda. Bütün tan rejissorlar da, nə deyim, dokumentalistlər var, bədii film də var. Sənədli də var, mənzərə filmi də var, musiqili film də var. Yəni, bütün janrlarda mən Yəni, mənim işlərim var. Hansı janr daha çox sizə doğmadı? Mən sizə deyərdim ki, mənim üçün ən belə janr təbiət janrıdır. Bilirsiniz necə? Təbiət belədir ki, sən bir də təbiətlə qalırsan. Yəni, burada sovet vaxtında filmlər çəkiləndə təbiət filmləri olurdu da, planda. Çox vaxt onu verirlər, operator özü çəkirdi. Həm rejissoru özü olurdu, həm operator özü olurdu. Yəni ki, burada bilirsin necə, o təbiətin gözəlliyin ki, sən hiss edirsən, heç kimdən asılı döyürsən. Sən, kamera, bir də təbiət. Yəni, mən bu gəzdiyim yerlər ki, olub, bu mühit, haralara ki, gəzmişəm, elə fantastik təbiətlər var ki, həyatda. Belə
yatsam yuxuva gelməz. Adil mən, ola bilməz ki sizin həyatınızda bir yadda qalan bir hadisə olmasın. Bir dənə hadisə, həmən sizə yadıma düşdü, onu deyim sizə. Deməli, biz Leyli Məcnun haqqında film çəkirdik də, 3 hissəli film, 95-ci ildə. Rəhmətli Nazim Abbasov idi orada, Şamil Nəcəfzadə, bu qrup ilə. Deməli, biz o vaxt biraz problemlər var idi, maşın problemi ilə filan. Deməli, bir böyük epizod Qobustanda çəkilir, Qobustanda çəkilirdi. Orada da Qobustanda da bir yer vardı. Kervansar orada yaşayırdık bütün qrupla. İndi günlərin bir günü bu şeylər libaslarını giyiblər bütün aktyorlar, Fərhad İsrafilov deyə başqaları. Gəlir çəkilişə obyektinə gedirik. Kervansara gəlir. Yolda dedim maşının benzinini qurtardı. İndi bu aktyorlar hamısı geyimlə düşüblər küçədə deyənlər. Yay vaxtıdır isti. Hamısı deyənlər belə aktyorlar qədim o vaxt ki geyimlə deyənlər küçədə şeydə yolda. İndi bütün bu keçən maşınlar hamısı təəccüblənim ki bu nə məsələdir. Güya maşın deyənlər burada aktyorlar hamısı bu libasda, bu geyimdə deyənlər. Hamısı düşünürlər, bu nə məsələdir? Yəni bu maraqlı bir məqamı idi o vaxt ki, biz də deyəmişik, qırağdan gözləyirik ki, indi benzin gəlməlidir, maşını doldurmalıyıq. Yəni, belə şeylər olub, nə bilim, yada salsam çox şey olub. Prostə yada düşmür də. Gələmək istəyir, əvvəlcədən deyərdim ki, yadında sən nə var, gələndə danışarsan. Gələndə danışın. Belə bir fikir var ki, hər bir kişinin həyatında kimsə var. Adil Abbasovun həyatında kimsə olub? Yox, ailəmdən başqa heç kim olmayıb məndə. Niyə kişilər yalan danışırlar? Yox, bu mənim, inanın mənim səmimiyyətimə olmayıb belə bir şey. Axı, hər zaman kamerası olan bəylərə qarşı diqqət xüsusi olub ki, operator gəlir. İstər-istəməz diqqəti cəlb eləmişsiniz. Bilmirəm, aparat diqqəti cəlb eləyib, yoxsa bəy diqqəti cəlb eləyib, kişi diqqəti cəlb eləyib. Önəmlisi odur ki, istər-istəməz, belə deyim, sağda gəlirsə, sağa dönüş baxış olub, solda gəlirsə, sola dönüş baxış olub. Ola bilər, cavanlıqda olub belə bir şey, kimsə baxıb eləyim, amma artıq yaşa dolandan sonra... Mən biraz öncə söylədim ki, artıq 50 ildir bu sahədə çalışırsınız. Düzmü söylədim? Sizin neçə yaşınız var? 50-nin üstündə 21-də gəlsiniz. 71. Amma o yaşı verməzlər sizə. Olubmu ki, həyatınızda kaşkilar olsun? Olub. O kəşkilara dönmək istərdiniz? Bu kəşkilar yenə də bu çəkilişlərdən olub da. Məsəl üçün, hərdən söhbət olanda deyir ki, o vaxt hansı texnika ilə çəkilib, hansısa işlər. O işləri indi çəkirdi, indiki müasir texnika ilə. Bu kəşki belə olaydı. Yaxud filmdə çəkmişsən nəsə, keçib də gedib. Deyirsən, kəş mən olsaydı bir də çəkərdim o epizodu, məsəl üçün, belə bir şey. Yəni, belə şeylər olur. Efir rejissorumuz söyləyir ki, Orxan Ağazadə, siz çox cavan qalmışsınız. Deyir, Könül xanım, o həqiqətən mi 71 yaşındadır? Həqiqətən siz 71. Bəli, Orxan, həqiqətən də Adil müəllimin 71 yaşı var. Belə bir fikir var ki, özünüzü özünüzə görə qoruyun. Çünki sizin özünüzü heç kim əvəz etməyəcək. Düzdürmü? Bəli. Özünüzü özünüzə görə qoruyursunuz. Özün deyir, özünə baxmaz, heç kim sənə baxmaz. Özün öz həkimin olmalısan. Belə deyimlər var da. Xarakterci çətin adamsız. Necə məsəl üçün çətin? Ümumiyyətlə. Yox, kimsə deyir. Adam var ki, misal üçün, çətin onunla yola gedirsən. Çətin ünsiyyət qurursan. Çətin insandır. Bu insanın xarakteri belədir. Misal üçün, adını çəkməyəcəm. Bir dəfə bizim efirdə, bizim proqramda bir sənətkarımızdır. Belə güclü bir sənətkardır, xalq artistidir. O bizim efirdə oldu. Və söyləyim ki, o efirlərə gedən adam da deyil. Amma sağ olsun, təşəkkür edirəm. Dünya televiziyasını seçdi və gəldi proqramımızda da iştirak etdi. Amma çox çətin adam idi. Çox çətin. Onunla efiri bölüşmək də çətin idi mənim üçün. Çünki bilirsiniz, mənim üçün çətin idi necə, mən onunla danışıram. Mən ondan onsuz istədiyim sualları verirəm, istədiyim cavabları alıram. Amma xarakterci çətindir. Onun çətinliyi artıq mənə də yüklənirdi. Ağırlıq gətirirdi mənə. Böyük sənətkardır, yenə deyirəm. Amma çox çətin adamdır. Bəs siz necə xarakterci çətinsiniz yoxsa? Onu söyləyim ki, sizdən mən ağır yük görmürəm.
Ümumiyyətlə, siz özünüz özünüzə qiymət verəndə nə düşünürsən? Mən deyirlər, mən çətin adamam. Siz özünüz özünüzə o sözünüzü... Mən deyirəm ki, Könül xanım, çətin adam döyürəm, biraz bu şey çıxar da. Amma doğrudan mən... Mənə hələ heç kim deməyib ki, sən bu nə çətin adamdır, niyə bu ilə yola getmirsən, nə bilim. Yəni, belə şey olmayıb məndə. Sizin ən çətin vaxtınızı yanınızda kim olub? Yenə də ən çətin vaxtı yenə də ailə olurdu. Ailə. Belə bir söz də var, sonra. Sonra. Danışırıq, deyirik ki, filan işi gördüm, qalan da qalsın sonraya. Sonralar nə olur? Sonralar ev işləri olur da, bunu sonra eləyərəm. Niyə insanlar bugün işin sabaha saxlayırlar, niyə? Bugün işin sabaha. Bəli. Bu düzgün deyir də. Mən deyərdim ki, bir dənə belə bir söz də var, deyir, necə deyir, bunun xeyrindənsə şərin, gecənin şərin. Şəhərindənsə səhər xeyri yaşlı. Bir sual da verim. Hansı musiqini dinləyirsiniz? Mən əsas estradanı sevirəm, bizim xalq mahnılarını sevirəm. Aha. Tez-tez musiqiyə qulaq asırsınız? Mən istəsəm də, istəməsəm də musiqinin içindəyəm də məndə. Siz özünüzü tənha hiss etmirsiniz ki? Xeyr. Tənhalıq sizin üçün nədir? Tənha özündə qapanmaq, fikir, amma mən çalışam. Amma insan var ki, həqiqətən də tənhadır. Yəni, özünə qapanmıb, sadəcə olaraq o tənhadır həyatdə. Bu fikirlə razısınız? Var da insanlar var, həlbəttə ki, razıyam ki, yəni tənhalıq. Yəni, ailə zat var, hamısı var, amma bu özü tənhadır. Bəli, bax, burada iki fikir yaranır. İnsan var, ailənin içərisindədir, doğmaların içərisindədir, amma təkdir. Tənhadır. O, hər zaman özünə qapanır. Bax, burada qapanma söhbəti gedir. Amma insan var ki, onun ailəsi yoxdur, övladı yoxdur, yaşayıb, belə deyim, işi var, peşəsi var, amma tənhadır. Bu insan artıq özü tənhadır. Tənhadır, hə. Belə insanlar da var. Siz özünüzü nə vaxtsa tənha hiss eləməmisiniz ki? Mən deməzdim, yox. Mən tənha hiss eləmərəm özüm. Çətinlikdən çıxmaq üçün, çətinlikdən çıxışın yolu nədədir? Yox, çətinliyə gəlib düşəsən ki, sonra çıxasan da, o da var. İnsan səhv eləyir də, düzdür. O səhvdən sonra özü nəticə çıxartmalıdır. Neçə övladınız var? İki. İki Allah saxlasın. Neçə yaşları var? Biri 34, öbürsü 35. Ay, maşallah. Nə işlə məşğuldular? Biri filologdur. Qızınız? Ya, indi işləmir düzdür. Prosta hamiləli vaxtıdır. Öbürsü da şeydir, medikdir. Oğlandır? Yox, ikisi də qızdır. İki qız atasısınız. Qız atası olmaq çətindir, elə deyilmi? Onların televiziyaya maraqları yox idi? Yox. Ümumiyyətlə, istəmədiniz ki... Yox, bizdə elə bir şey yoxdur ki, üzr istəyirəm, yəni ki, mütləq sən də buraya yolu getməzsən. Yoldaşınız nə işlə məşğuldur? O da həkimdir, pediatrdır. Aa, həkim. Həkimlə operatorun birgə, bu uzun illər bir yerdə yaşaması maraqlıdır. Belədir də bizdə... Necə tanış oldunuz? Yəni, mən tanıyırdım da o qızı, yəni ki, biz tanışırdım. Bəyək söylədiniz, tanıyırdınız. Tanıyırdım. Bəs bir-birizi ilk dəfə nə vaxt gördünüz? Yox, biz elə onda da elə məktəbdə oxuyan devirdə idi. Daha doğrusu, mən qardaşı ilə bir yerdə, qardaşı ilə yaxın idim. Yəni, bir ev gedib, get-gəlimiz var idi də, yəni bir dostluq edirdik. Yəni, belə alındı da. Alındı və evlənmək təklifi sizdən gəldi onunla? Daha təbii ki, kişidən gəlməli. Olur, indi qadında evlənmək təklifi eləyə bilər. Burada nə var ki? Yox, məndən gəldi də. Sözün düzün demək lazımdır. Çox, o yolda çox addımladınız, yoxsa tezliklə həc alın verdilər? Yox, elə də çox. Demək, onun da ürəyində olub. Yəqin də belə olub. Artıq ürəyində olub ki, ona görə də tez məsələyə həll eləyiblər ki, hə verin, geçsin, Allah xeyir versin. Adil müəllim, çox sağ olun, təşəkkür edirəm. Baxıram saatlarımıza, artıq az vaxtımız qalıb. Mən sizi suallarımla yormuram ki. Çox xoş idi.
Ben aksine ben sizi yordum belki ben. Yok, öz... siz beni yormadınız. Ben yani biz bilirsiniz bu operatörler ümumiyyətle çok az danışandı var şey ümumiyyətle de. Yani ben hem bir şey sözün düzü kaçıram bu efirden de olur da yani ki gel falan yani ki danışmanla aram yoktu benim. Sizin peşeniz operatördü. Dövlət tərəfindən də xüsusi ada layık görülmüşsünüz. Mənim üçün maraqlıdır. Əməkdar incəsənət xadimi, tanınmış kino operator, quruluşçu operator Adil Məlim Abbasov ailəsində adi operator roluna girir yoxsa yox? Heç var. Evə gəldi, qutardı. Ev, belə deyim, evdə baş vermiş o prosesləri siz lentə almırsınız? Yox, qaba uşaqların ad günləriniz adın. Çekildi. Qalıb da lentler qalıb. Hələ biz olay o vaxt da uşağıydı. Kino lentə çekildi. Onda hiç video yok idi. 90-cı ildən sonra bu video başlandı da. Özde mən bayağı sizlere deyəndə kino operator. Çünki qabaq seçilirdi. Kino operator lentə çekildi. Video şey, tele operatorlar, belə kameralar çekildi. Bunlar yok, bunlar müasırdı. Yadınızda da, stüdyoda da. Bəli, kameralar. Onda seçilirdi. Tele operator için. İndi hamısı karşıda oldu. Hamısı oldu operator biliyoruz yani böyle yani o vaxt biz bu evde zatta bu ad günüydi uşağın birinci defa məktəbə getməyi falan filan bunlar hamısı çekilib təbii ki toyda yani mən toy yok ümumiyyətlə necə toyda çekmirlər yani biz de evde çekmişik de böyle şeyler arxiv var. Özünüz özünüzlə danışırsınız? Əlbəttə ki insan ürəyində həmişə danışır da özü ilə. Bugün danışmısınız? Bugün danışmışam ki, Allah xeyir versin, geyirəm Könül xanımın verilişinə. Yox, mən sizə ciddi deyirəm də, yani ki, görüm nə danışa biləcəyəm, danışa bilməyəcəyəm. Özünüz özünüzə sual verirsiniz? Olur. Bugün məsəl üçün hansı sual özünüzə verdiniz? Sualım ki, nədən? Bugünkü günüm mənim hamısı burayla bağlıdır, inandırım sizi. Çünki dünən nəsinlə danışırız, ondan qabaq danışdıq. Yəni, mənim bütün fikrim, sualım, cavabım hamısı var burada. Sizin bugün, kanal. Mən bugün sizə neçə sual verdim sizcə? Bir xeylaq oldu. Təxmini bir rəqəm söyləyim. Heç olmasa bir 15 dənə sual oldu. Siz nə danışırsınız? 50-yə yaxın sual vermişəm sizə. Prosto o sualın içindən sual çıxırdı deyə, biraz mənə çaşdırdı da. Onda 15-i vururum 2-yə də, haradasa. Mənimlə görüşə gələndə tələsirdiniz. Təbii. Siz mənə demişdi ki, efirdir, canlı efirdir, gecikmək olmaz. Bəli. Mən hətta bir saat tez gəldim. Bəli, bəli, bəli. Dedim ki, Könül xanıma söz verəcəm. Mən efirə hazır deyildim, amma siz artıq televiziyada. Mən dedim, Könül xanıma. Çox məsuliyyətli insansınız, bu artıq hiss olunur. Yəni, bunu indi birinci dəfədir söyləmirəm, mən sizi tanıdığım üçün söyləyirəm ki, çox məsuliyyətli bir insansınız. Sizin dostlarınız belə sizin haqqınızda danışdıqda söylədilər ki, Adil Abbasov çox məsuliyyətli insandır və onun efirə dəvət edir, onun fikirləri, onu efirə dəvət etsəniz, inanın ki, ondan çox şey götürəcəksiniz. Mən düşünürdüm ki, siz, belə deyim, çox məqamlara toxunacaqsınız, amma toxunmadınız. Bilmirəm niyə, amma toxunmadınız. Sizcə niyə? Mən istədim sizin ancaq suallarınıza cavab verim. Özə mən sözün düzə, mən bilmirdim ki, bu məcrada gedəcək. Yəni, bu siz necə gözləyirdiniz efiri? Yox, adətən, məsələ burası ki, mən bu kanala görmürəm deyəndə, baxmamışam bu kanala da. Çünki bizdə bu kanal yoxdur evdə. Yəni, mən bunu bilseydim əvvəlcədən. Gələn dəfədən olsun. İnşallah. Mən indi bir nəfəri telefon xəttinə qoşuram. Siz onun səsinə qulaq asın. Zəhmət olmasa deyin, bu kimdir? Alo. Salam, əleyküm. Salam, hər vaxtınız xeyir olsun. Necəsiz? Şükür dolanırıq. Adil Abbasov, bu ad sizə nə deyir? Adil Abbasov deyirsə, təsviri gözümün qabağına gəlirsə, hər şey deyir. Gözəl insan, gözəl sənətkar, ziyalı. Məsuliyyətlidir? Çox, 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 çox. Onun xarakterində yəni, bəyənmədiyiniz nə var? Yox, yox, biz, yəni, belə deyim ki, çox görüşmüşü, danışmışı, oturmuşu, yox. Öyle uzaqdan uzağa təsvir, yəni insanın təsviri deyir, çox şey deyir. Hər şey deməsə də çox şey deyir. Adilin təsviri hər şey deyir. Əməkdar incəsənət xadimi,
Tanınmış kino operatör, quruluşçu operatör Adil Abbas bugünkü programımızın qonağıdır. Ve size de teşekkür ederim. Teşekkür ederim. Adil müəllim, bu ses size tanış geldi. Vallahi Eldağ'ın da sesini oxşadıram bunu. Sonra? Bizim sahədəndir. Bəli. İzzətdir. İzzətdir. Bəli, İzzətin səsi. Məndən salam var. İzzət, sizə salamlarımızı göndəririk. Təşəkkür edirəm. Proqramımızın əvvəlində də sizin adınızı çəkdim. Çünki bizim illərdən sonra Adil müəllimlə görüşməmizin səbəbkarı məhz siz oldunuz. Mən sizə dərin təşəkkürümü bildirəm. İzzət, təşəkkür edirəm. Çox sağ olun. Mən çox-çox istəyirəm. Sizin proqramda Adil kimi insanlar çox oldu. Çox sağ olun. Adil müəllim, sizə təşəkkür edirəm. Minnətdarım sizə. Mən sizə təşəkkür edirəm. Artıq biz ayrılan efir vaxtı sona çatdı. İmzanızı istəyirəm qoyasınız bizim kitabımıza, imza kitabımıza. Bax, bu bizim imza kitabımızdır. Və burada sizin imzanız olsa çox gözəl olar. Mən bir daha deyirəm, sizə dərin təşəkkürümü bildirirəm. Bizə vaxt ayırdınız. Bu qələm, bu da kitab. Yazın, yazın. Bir cümlə də olsa yazın, bəli. Olsa qorxuram, düz yazmayın. Eybi yoxdur, yazın. Hörmətli Könül xanım, sizə təşəkkür. Və salam. Aha. Və salam. Təşəkkür edirəm və hörmətli televiziya tamaşaçıları nəzərinizə çatdırmaq istərdim ki, bugünkü proqramımızın birinci qonağı, əməkdar incəsənət xadimi, tanınmış kino operator, teleoperator, kino operator Adil müəllim Abbasov idi. Hansı ki, illərdir, düz 50 ildir ki, o bu sahədə çalışır. Buyurun, telefon, indi isə istəyirəm, ikimizin birgə şəkilimiz olsun. Olsun? Olsun. Və sizə bir sual da verim sonda. Mənə sual var. Sizə can sağlığı. Aha, çəkə. Verin mənə. Yox, mən belə yox ha. Belə çək, belə çək. Olsun, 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 olsun. Təşəkkür edirəm. Biz izləyirsiniz. Çox hörmətli Adil müəllimi yola saldıq. Böyük məmnuniyyətlə proqramımızın ikinci hissəsinə keçid alırıq. Efirdə üz-üzədir. Bax, görürsünüz, üz-üzə. Sizinlə üz-üzə qalmaqdan zövq alıram. Bəli, bugünkü proqramımızın ikinci qonağını sizə təqdim etmək istərdim. İkinci qonağı çox sadə bir insandır. Xalqın içərisindən çıxmış bir insandır. Sadə ailədə böyüyüb, adi kənddə böyüyüb və söyləyir ki, mənim həyatım kəndlə bağlıdır. Baxmayaraq, şəhərdə yaşayıram, paytaxtda yaşayıram, amma mən özümü kəndli hesab edirəm. Çox gözəl, çox gözəl, səmimiyyəti ilə seçilən birisidir. Dünya televiziyasında tez-tez olur. Gəlir, uşaqlarla görüşür, bizim komandamızla görüşür. Dəxli yoxdur, o efirə çıxdı, çıxmadı, amma ailəyə yaxın bir adamdır. Dünya televiziyası ailəsinə çox yaxın bir adamdır və bir neçə dəfə olub ki, o mənə bu fikirlər söylüb. Könül xanım, məni efirə niyə dəvət etmirsiniz? Düşündüm, niyə onu dəvət etmirəm? Əgər bu insan, belə deyim, seçilirsə, sevilirsə, onu sevənlər varsa, sevənlər var ki, onunla görüşmək istəyənlər də var da, istəyənlər var. Mən dəvət edim. Mən zəng etdim ona, dedim ki, müəllim, sizi dəvət edirəm. Dərhal, Könül xanım, hansı suallar verəcəksiniz mənə, dedim, deməyəcəm. Üst-üstə soruşdu, xahiş edirəm, məni o
Qıcıqlandırıcı suallarınızdan verməyin. Dedim, verməyəcəm, narahat olmayın. Amma mən boynumu alıram ki, bütün sualları mən həmin şəxsə verəcəm. Söhbət Şamil Mustafayevdən gedir. Hoş gördük, hoş gördük. Necəsiz? Mən də sizi salamlayıram və dünya demişik. Nəhayət ki, bu proqramda qonağım oldunuz. Bəli, bəli. Əyləşin. Məmuniyyətlə. Şamil müəllim, nə var, nə yox, necəsiz? Çox sağ olun. Siz niyə əli boş gəlmişsiniz? Bax, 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 gələn hədiyyəsin gedir. Siz niyə əli boş gəlmişsiniz? Şükür Allah, pulunuz var, eviniz var, avtomobiliniz var, ailəniz var, övladlar var, bir dəqiqə. Nəvələr var, sevgili var, dostlar var, hamısı var. Və mənim hədiyəm niyə yoxdur? Könül xanım, inanırsan, o qədərə problemlər oldu ki, qaça-qaça. Mənə çatıda problem oldu. Mənə çatıda problem oldu. Elə problemlər yox, yəni vaxt məhdudiyyətliyinə görə bir şey eləyəmədim, amma gələn dəfə mən söz verirəm. Söz verirəm. Belə deyirlər. Şamil müəllim, necəsiz? Çox sağ olun, minnətdarım. Sizlə daha yaxşı. Mən də sizlə yaxşıyam. Və siz mənə deyəndə ki, niyə məni dəvət etmişsiniz? Çox düşündüm, niyə sizi dəvət etməyim? Niyə dəvət etməyim? Və sizi dəvət etdim. Sevə-sevə dəvət etdim. Mən deyədim, siz Dünya Televiziyasının salistisiniz. Yəni, sizi biz tez-tez... Bilirsiniz, digər proqramlar uşaqlarımız, həmkarlarımı dəvət edir deyə düşünürəm ki, dəvət elədi uşaqlar. Yəni, mən sonra dəvət edirəm. Sizin proqram başqadır da, sizinki ayrı. İstəyirəm, məsafə sağlayım, görürəm, yenə də kimsə dəvət etdi, hər dəfə qalırdınız. Mən təşəkkür edirəm, sizin üçün vaxt ayırdınız. Mən elə gəlir ki, siz bugün daha fərqli görünürsünüz, daha şıq qeyiminizsiniz, qeyim, kostyum, qalstuk, hər şey yüksək səviyyədə. Amma mən sizə bir söz deyim, bu qeyri-rəsmi görüşdür. Yəni, siz rahat da gələ bilərdiniz, qalstuksuz da gələ bilərdiniz, amma evi yoxdur. Onu qulağınıza sırğa elin ki, mən bu proqramda sizi əliboş yola salam, daha doğrusu özüm əliboş getməyəcəm. Mən sizə aid olan hansısa bir əşyanızı sizdən götürəcəm. Yəni, məlumatınız olsun. Hədiyəsiz gələ. Bax, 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 bura baxın. Şamil, görürsünüz, burada hətta qalstuklar da var. Bu, elə belə adamların qalstukları deyil. Parlamentin üzvlərinin qalstukları. Qalstuk mu çağırdı? Yox, lazım deyil. Artıq qalstuk var. Burada, misal üçün, Razi Nurulayevin qalstuku var. Bu, Razin Rulayevin qalstukudur, görürsünüz. Bu, Müşfiq Cəfərovun qalstukudur, bu da parlamentin üzvüdür. Sonra, bu qalstuk qızıl fitin sahibi olan adamın qalstukudur, Hicran müəllimin qalstukudur. Mən demirəm, sizin qalstukunuzu istəyim, hətta mən sizə onu söyləyim ki, bunları bir gün, demək, Razin müəllimdən qalstuk alandan sonra səhərsi gün sosial şəbəkədə bir məlumat yayıldı. Ulduz filmində deyir, bir yerdə yaşayanda kostümü bir almışıq. Bir almışıq, bəli. Pencək mənimdir. İndi yazdılar ki, qalstuk mənimdir. İndi mən demirəm, sizin qalstukunuzu alacaq, amma düşünürəm, görüm, nə sizdən ala bilərəm. Nə bilim, valla. Saatınızı da diqqətim cəlb edib, saatınızı ala bilərəm. Sonra, bilmirəm cibinizdə nə qədər pul var. Bilmirəm cibinizdə nə qədər pul var, amma bir şey fikirləşəcəm. Ailənizdən öncə istərdim danışaq. Mən sizin ailəyə yaxın olan adamım, yəni ailənizi tanıyıram. Bilirəm ki, gözəl övladlarınız var, savadlıdırlar, ziyalıdırlar. Gəlin, öncə onlardan danışaq, sonra keçid alım sizə. Könül xanım, mən bilirsiniz də, Cəlləbəd rayonunun bir kəndində anadan olmuşam. Hansı kəndində? Anadan olmuşam Dələli kəndində. Dələli? Yəni, sərhədlə olan, yaxın olan, sərhədə bağlı olan bir kətdir. Aha. Və amma yaşamışıq, çox sadə bir ailədə boya başa çatmışam. Bəs mən efirin əvvəlində də dedim, axı, özünə həmişə kəndi hesab edəm. Sizi yaxşı tanıyırsınız, deyə bəli. Yəni, sizin kətdən keçib gedirəm. Aha. Qarakazımlı kəndində boya başa satmışam, orada orta məktəbi bitirmişəm və nəhayət Azərbaycan Dövlət Politexnik Ünlüsünə o vaxt qəbul olmuşam və bir il oxuduqdan sonra istəməmişəm orada oxumaq, əskərlik xidmətinə getmişəm və nəhayət qaydandan sonra Azərbaycan Dövlət 15-sinə qəbul olmuşam, oranı bitirmişəm və belə bir Allah qismət elədi ki,
özümle okuyan bir hanımla evlendim. O, aha, bir yerde təhsil alırız. Bir yerde təhsil almışım. Ben üçüncü kursda okuyandı, o birinci kursda okuyurdu. Kismet belə. Necə tanış oldunuz? İlk tanışdığınız necə oldu? Laboratoriya dərslərində. Bir, onda hamı bir yerdə. Sizin baxda okuyurdunuz? Bəli. Müğənnilik edirdiniz. Müğənnilik edirdim. Xanımınızın adı nədir? Raziyə xanım. Raziyə xanım. Raziyə xanım da deyir ki, gələcəyin ulduzudur. Yox, onların heç birisi mənim oxumağımı istəməyib, vallahi açığı desəm, açığı desəm, amma bu mənim öz iradəm olub. Biz ailədə 10 nəfər uşaq olmuşuq, 10 nəfər. Böyüyü mən olmuşam. Bilirəm, bir qardaşınız da həkimdir. Bəli, cərrahdır, Cəlilabad rayonunda cərrahdır, Kamil doktor. Kamil doktoru da salamlayırıq, Kamil həkimi. Çox hürmətli bizim qonağımızın qardaşıdır. Ümumiyyətlə, Cəlilabad rayonuna bəlkə salamlarımızı yollayaq. Sizin kəndiniz hansıydı? Dələli. Cəlilabad rayonunun Dələli kəndində yaşayanlar, bizi izləyənlər, qucaq dolu salamlarımızı sizə göndəririk. Çox sağ olun. Cəlilabad rayonunda fəaliyyət göstərən həkimlər, hansı ki həkimlərdən biri de bizim Şamil müəllimin qardaşı adı Kamildir. Kamil doktordur. Kamil doktordur. Kamil həkim, sizi de salamlayırıq. Əgər həkimlərdən söz düşmüşkən, Elnur Azad xanımı da salamlarımı göndərirəm. Dəli. Elnur həkim Cəlilabad rayon Mərkəzi Xəstəxananın baş həkimidir. Rəhbəri de, onu da salamlayırıq. Cəlilabadlılar, sizin bir nümayəndəniz buradadır və əvvəldən hər zaman söyləyim ki, mən kənd adamıyam. Cəlilabadıma, rayonuma, elimə, obama, kəndimə çox bağlı bir insanım. Məni Amerikaya da aparsanız, orada qoysanız yaşayım, mən ləhcəmi də dəyişməyəcəm. Və necə deyim, ümumiyyətlə deyəcəm, mən aparın elə Cəlilabada. Amerikanı istəmirəm, Cəlilabada istəyirəm. Və özüm haqqında dediniz, onları mən qısa demək istəyirdim. Və bizim üç qızım. Elə qardaşım o vaxt oxuyanda o qədər həkimliyə, ax xalata meyil elədilər uşaqlar. İkisi həkim oldu. İkisi həkimdir. İkisi həkimdir. Biri də ingilis dili məsələdir. İkisi də Almaniyadadır. Aha, həkimlərin ikisi həkimlərin də ikisi də Almaniyadadır. Biri gəlib bura məzuniyyətə. Məzuniyyətə gəlib. Yəni bax belə. Siz özünüz Almaniyaya gəyib gəlibsiniz onlar. Gəlmişim, yayda getmişdik, 2 ay qaldı. 2 ay qaldı orada. Yəni, xoş təəssüratlarla qayıtdı oralı. Ola bilərmi ki, siz orada həmişəlik yaşayasınız? Yox, həmişəlik yox. Həmişəlik mən çox bağlıyam vətənə. Bilmirəm, yaşın üstünə gələnə kimi bu baş verir insanda, yoxsa yox. Amma inan Allaha, çox vaxtımı Cəlilabadda keçirtmək istəyirəm. Neçə yaşınız var? Mənim 65. 65, yubiley. Yəni, yubiley. Adınızı olacaq. Olacaq nə vaxt olacaq? Bu yaxınlarda. Doğrudan. Nə vaxt? Bu dekabrın 25-i. Dekabrın, belə çıxır ki, elə bu proqramımız elə sizin bir həyəyədir. Yubileyimə görə. Yubileyimizdən bağlıdır ki? Ad günü heç vaxt keçirtməmişəm. Bu il fikrim var idi, ondakı Allah ölənlər üzrə rəhmət eləsin, anam dünyadan köçdü. Ona Allah görə nəsə qəlbim biraz... Bu il rəhmətə gedir. Bəli. Allah rəhmət eləsin. Allah ölənlərə rəhmət eləsin. O sizə çox bağlı olan insan. Çox, çox, həddindən artıq. Yəni, mən ona soruşurdum, 10 dənə uşağım var. Mən də ailə sahibiyəm, mənim də nəvəlim var, uşaqlar var. Deyir, yox, sən hamısı bir yana, sən bir yana. Bab elənsək, bağlı olmuşam. Niyə insanlar ana haqqında danışanda ağlayırlar? Bax, indi siz danışdınız, o gözləriniz yaşardı, amma onun altında çox, siz çox güldünüz. İstəyirdim, çox istəyirdim, çox zəhmətkeş olub, çox həddindən artıq. Yəni, bu dövrdə indi 3 dənə uşağı da böyütmək olmur, amma 10 dənə uşağı təsəvvür edirəm ki, o necə böyütüb bizi, necə bizə qayğı göstərib. Bunların hamısı mənim belə bir... kino lenti kimi gözümə qabağına gəlir. Mən bilirəm, sizi efirdən görəndə çox sevinirdi. Çox, hə. Mənim yadımdadır, bizim bir proqramımızda siz iştirak eləmişdiniz və orada mahnı oxumuşdunuz. Sonra rayondan bizə zəng oldu, mən sizin ananızla danışdım. O sevinirdi, ağlayırdı ki, yəni Orxan deyir, mən çəkirdim o proqramı, yadınızdadır. Bəli, yadımdadır. Belə işlər olub. Atanız 2016'da rəhmətə gedib. Atam da çox zəhmətli. Daha çox atanıza bağlıydınız, yoxsa ananıza?
Atam bizimle, inanırsan Allah'a, Könül Hanım, çok ata bala kimi olmamışıq, dost olmuşuq atamla. Ama dərdimi, sərimi ancaq anayla bölürdüm. Bütün problemler bilirsən de böyüğün üstünde olur. Her şey benimle məsləhətləşirdi. Siz evde şey, böyük uşaq olmuşsunuz? Evde böyük uşaq mən olmuşum. Dört kardeş olmuşuq, altı bacı. Bir bacı, bir kardeş itirmişəm. Allah rahmet eylesin. Allah ölenler üzere rahmet. Cavan, çok cavan getdi. Kardeşim AP'də müəllim işləyirdi. Yani bak belə. Neden rahmetə getdilər? Dişi şişmişdi, dişini çəkdirdi. Ona dedim, get kardeşin yanına baxsın, müalicə eləsin. Nəsə imtihan ərəfəsinə düşdü. Baxmadı özünə, nə oldu bilmədim. Eləncə absis elədi, kana zəhərlənmə düşdü. Ondan da böyrəkləri dayandı. Beləcə. Bəs bacınız? Bacımız da, o da qadınlıqdan, təsadüfdən. Onda ginekoloji problemi. Ginekoloji problemlə. Həkimin səhvindən. Aha, həkimin səhvindən. Onda iki dənə uşağı qaldı, indi biri polisdir. Yəni, bax, belə. Kim üçün daha çox darıxırsınız? Nəvəm üçün darıxıram. Almanya'da olan nəvəm üçün çox darıxıram. İndi sənətləri cəldürük, viza işlərinə 20-sində inşallah sənətləri verəcəyik. İkinci viza almağa görə. Yəni, istədiyimiz vaxt gedə bilək. Aha. Belə. Siz, mən sizi necə tanıyıram? Sizi səmimi bir insan kimi tanıyıram, həssas bir insan kimi tanıyıram, mehriban insan kimi, sadə bir insan kimi tanıyıram. Eyni zamanda kövrək bir insan kimi tanıyıram. Siz kimisə dərdinə tez reaksiya verirsiniz və öz dərdiniz kimi onu qəbul edirsiniz. Və sizin kövrəldiyiniz günü görmüşəm, yəni o anları görmüşəm, necə kövrəlmişsiniz, göz yaşlarınızı gizlətmişsiniz, o problemli olan insanı gördükdə. Hətta qoy, onu da qeyd edim ki, mənim yadımda da bir dəfə biz əvvəl sosial veriş eləyəndə, heç siz həmin vaxtda efirə də çıxmamışdınız, biz həmin adama yardım edirdik, siz sadəcə olaraq efirdən izlədiniz və gəldi televiziyaya, program bitəndə yaxınlaşdınız ki, Könül xanım, mən ona ev pul vermək istəyirəm, yardım etmək istəyirəm. Sonradan bildim ki, siz heç evdə də olmamısınız. Siz sadəcə o bir yerdə, bir məkanda olmuşsunuz və oradan birbaşa gəlmişdiniz bura və siz yardım elədiniz həmin insana. Çıxartdınız, əlimdə bax, olan budur. Qoy, benzin pulum qalsın yanım verək. İndi yaxşılıq eləmək çətindir. Başa düşürsünüz, indi həyatda, adam yaxşılıq eləmir. Mən bu yaşa çatmışam. Siz onun için nə reklam üçün etdiniz? Yo, reklam üçün mən o qədər insanlara kömək eləyirəm. Yəni, bu mənim daxili aləmimdən gələn şeylərdir. Heç vaxtda reklam eləməmişəm. İmkanım çatan adamların hamısına əl uzatmışam. İmkanım çatan vaxtda, yəni elə vaxt olub ki, valla elə pulsuz toyda oxumuşam. Yəni, görürəm, kasıb adamdılar. Yəni, gətirib pul verməyə... Siz buradan, Bakıdan rayona belə getmişsiniz. Öz, belə deyim de, gediş haqqı, bu benzin, hamısını özüm eləmişəm, pul da almamışam. Elə çox bəli. Şeylər olub elə. Və o qədər mənim xətirimi çox şeylər. İndi təvəzzükarlıq olmasın, Cəllabad əhli, Cəllabadlılar hamısı. Mənim haqqımda çox... Başqa fikirdə, yəni başqa müğənilərlə müqayisə dərəcəsində deyirəm də. Bunların hamısını mən eləmişəm. Yəni, görüblər ki, imkan, vəziyyət yaxşıdır. Mən pul götürməmişəm, inanırsan Allah'a. İnanıram. Çünki gözümü, yəni, o, gözümlə çox, gördüyümü də deyirəm. O çox musiqi kollektivindən xəbəri olmayıb ki, mən hamısını özüm yola salmışam. Belə şeylər çox olub. Allah da mənə ona sayəsində yetirir. Mən bir etiraf edəcəm. Buyurun. Zövqlər müxtəlifdir. Bəli. Yəni, desəm ki, mən sizə pərəstiş edirəm, yalan deyəcəm. Desəm ki, oturub hər zaman sizi izləyirəm, yalan deyəcəm. Desəm, oturub ancaq sizin ifa etdiyiniz musiqiləri dinləyirəm, yalan deyəcəm. Yəni, açıq deyim, bir-iki mahnı var ki, onu qulaq asmağı sevirəm, bir dəfə, iki dəfə dinləyirəm. Mən, belə deyim,
Yəni zövqlər müxtəlifdir. Caz musiqisinə marağım var, Avropa musiqisinə marağım var. Klassik musiqiyə marağım var. Xalq musiqisinə marağım var. Sizin də ifalarınızda olan xalq musiqiləri ki var, bəli, onları dinləyirəm. Açığı deyim, hər şeyi açıq söyləyəcəm də. Bəli. Çoxları deyir ki, məsəl üçün, çoxları yox, elə bu hamı deyir ki, Şamil müəllim bayağı mahnılar oxuyur. Niyə bayağı musiqiyə üstünlük verirsiniz? Bayağı nəyə deyirsiniz? Məsələn, sual, mən də sizə bir balaca sual verim. Bayağı nəyə deyirlər bu xalq? Belə deyək də, ara musiqilər. Mən ara musiqisi heç vaxt ifa eləmirəm. Və mən bu sənət aləmində çox bəstəkarlarla işləmişəm. Çox ha. Dünyadan köçüblər indi yoxdur. Oktay Kazımla işləmişəm. Çox uzun müddət Nəriman Məmmədovla işləmişəm, Tahir Əkbərlə. Yəni, üzdə olan Razim Paşayevlə, Allah ruhlarını şad eləsinlər. Və plus, mənim çox özümün, çox, yəni, bəlkə də bəstəkarlarla çox işlədiyimə görə onların metodlarını götürmüşəm. Və mən həmişə bayağı musiqidən uzaq olmuşam. Amma mən xalqım üçün yaşamışam. Xalq, mənim indi də... Peki, tələbat o sizin bəzi oxuduğunuz mahnılara daha çox tələbat var ona görədir. Ola bilər. Mən ona görə deyirəm ki, mən xalqım üçün yaşamışam və xalqın nəbzini tutmağa çalışmışam. Mənim indi bu sənət aləmində hər şeyə gətirdiyim mahnıların hamısı da indi toylarda ifa olunur. Bax, ona görə bəlkə deyirəm. Da ona görə deyirlər ki, bayağı musiqilərdir. Bayağı musiqilərin nə sözünün mənası olur, nə şeirin mənası olur, qafiyanın mənası olur. Yox, bəzi olur, gözəl amma mən, şeirdir, amma musiqi heç. Və yaxud da musiqi gözəldir, sözlər heç. Ondan mən həmişə uzaq olmuşam. Çox analiz eləyəndən sonra onu oxuyuram. Bəs, mənə üçün maraqlı, niyə sizi sevirlər? Bax, deyirlər ki, belə deyək de, toyxana müğənsi. İndi hamıya baxsın, hamıya deyirlər toyxana müğənsi. Çörək pulları oradan çıxır. Özlərini reklam eləyən, sinələrinə döyənlər də hamısı toyxana müğənniləridir. Bax, Şamil Mustafayevı sevirlər. Niyə sevirlər? Hansı xarakterinizdə olan, hansı cəhətə görə sevirlər? Hansı sənətinizə görə sevirlər? Nəyə görə sevirlər? Bəlkə mənim, niyə sevirlər? Bəlkə mənim sadəliyimə görə. Ola bilər. Bəlkə mənim musiqiyə münasibətimə görə. Bəlkə siz bəlkə, insanlığınıza görə. Bəlkə, mən deyirəm, bəlkə mənim o daxili aləmin o gözəlliyinə görə mi deyim, insanlığıma görə deyim, nə bilim. Siz mənim özünüzü qarşımda, popülər insan hesab edirsiniz? Mən popülarlığın zirvəsini çox yaşamışam. Yəni, o 87-ci ildə o birinci lent yazımdan sonra mən çox popülar oldum. Və uzun müddətdə, bilirsiniz, bu popülyarlıq biraz başgicəllədi olurdu, biraz deyək. Amma mən onu gözəl yaşadım. Yəni, mən həmişə ağılla, həmişə mədəniyyətimlə qoruyub saxladım onu. Amma uzun müddət burada olmadığıma görə, biraz da xalqdan uzaq düşdüm. Haradaydınız onda? 10 il ilə Moskvada oldum. Aha, Moskvada bu işlə məşğul oldunuz, yoxsa? Yox, musiqi ilə. Musiqi ilə, yəni belə bir qismət gətirdi. Mənim yahudi dostum var, Xəyam, indi Amerikada yaşayır. Onun təklifi ilə, onun dəvəti ilə Moskvaya getdim və 10 il ilə onun restoranında bir yerdə çalışdım. Bax, eləncə ki, biraz uzaq düşdüm. Və uzaq düşdüyüm anlarda da elə qəlbim yenə burada idi, Azərbaycanda idi. Sonra gələndən sonra uşaqlar böyüdü, qoymadılar getməyə. Mən də qalası oldum Azərbaycanda. Moskvada yaşadınız, Moskvada. 10 il Moskvada. Ailə ilə yaşadınız, yoxsa yo, tək? Yox, tək, gidib gəlirdim də. Şamil müəllim. Bəli. Moskvada kim nə yaşayır? Bəli deyir, bəli. Bilir, ey ara aparam zaten. Moskvada kim nə yaşayırdınız? Moskvada bacım gəldi ailəsi ilə. İki bacım gəldi ailəsi ilə, yəni onlara da pasiman oldum, onlara da köməkli elədim ki, yəni onlar da yoldaşları işlədilər, elədilər, şükür Allah, ev işi ilə burada, Bakıda. Yəni, Şamil müəllim, yəqin ki, maşalar da oldu da, yox, taniyalar, maşalar, daşalar. Sənət belə bir şeydir ki, bildim, bilmədim kimisi haqqında nəsə deyirlər. Amma mənim haqqımda heç nə deyə bilməzlər, vallaha.
Çünki siz ümumiyyətlə maşa görməmisiniz. Maşaları çox görmüşəm. Yaxınlıq məsələsi var da. Yox, gərək. Yox da yox. İndi elə bura gələnlər hamısı boyunlu alır. Əvvəl deyirlər, yox, sonra boyunlarını alırlar. Narahat olmayın. Bu adi bir şeydir. İndi bizdə dava salmaq istəyirsən evdə. Narahat olmayın, siz də boyununuzu alacaqsınız. Narahat olmayın. Çünki hamısı belə boyununu alır. Siz həyat yoldaşınızla, Razi xanımla söylədiniz ki, bir yerdə təhsil almışsınız, düzdürmü? Siz onu gördünüz, diqqətinizi cəlb elədi, yoxsa o sizi gördü, siz onun diqqətini cəlb elədiniz? Biz hən, Könül xanım, biz o qədər insanları görürük toylarda. Mən 45 ildən çoxdur, uşaqlıqdan bu sənətlə məşğulam. Ona görə ayrılanmadım. Yəni, ali təhsil, kimya fakültəsini bitirdi, məni orada müəllim saxladılar. Yəni, bu musiqiyə görə bağlı oldum musiqiyə. Harada müəllim saxladılar? Müştə. Müştə. Yəni, İnsanları o qədər görürsən, bu psixologiyanı çox dərk edirsən və mən öz aləmimdə onu seçdim həyatımda. Aha. Yəni, bu olsa mənim həyatımda yaxşı ola bilərdi. Yəni. Amma İxtisası yanılmadım, şükür Allaha. Kimyaçısınız, belə başa düşdüm. Aha, kimyaçısınız. Razi xanımı seçdiniz. Eyni zamanda müğənnisiniz. Olub mu ki, həyatınızda katalizator xarakterli bir xanım olsun və nə isə etmək istəsin, qaynatsın? Amma Raziyə xanım, bax, belə dayanıb. Dəmirleyici kimi ki, hər şey yaxşı olacaq. Çox olub. Demək, katalizator xarakterli adamlar olub. Deyim isə çox olub, amma günah kimdə olub? O bilir ki, nə? Günah kimdə olub? Nə? O bilir ki, o bilir ki, mən müğənniyəm. Yəni, çox zənglər də ola bilər, çox adamlarla təmasda da ola bilərəm, amma mən ailəyə çox bağlı olan insan olum. Ailəyə başa düşürəm, bağlısınız. Amma bir şey etiraf edin mənə, xahiş edirəm. Buyurun. İnanıram ki, siz buna səmimi cavab verəcəksiniz. Çünki buna, bura efirə gələnlər, əgər kiməsə bu sualı verirəmsə, onlar səmimi cavab verirlər və bunların da səmimiyyətinə inanıram. Çünki düzünü söyləyirlər, bilirəm də nə deyəcəklər. Mən də düzünü söyləyirəm. Mən sizə inanıram. Siz neçə ildə ailəlisiniz, Razi xanım? 87-ci ildən. Kifayət qədər. 35 ildən çoxdur. İndi sizə bu illər ərzində, sizə bir sual, bu illər ərzində siz həyat yoldaşınıza xəyanət etdinizmi? Amma deməyin, yox etmədim, bilirəm etmişsiniz. Haradan bildim? Bilirəm. Yox, xəyanət ola bilməz. Olub. Yox. Xəyanət olub, amma böyülük ondadır ki, siz onu ailəyə bildirməmişsiniz. Yox, boynuma qoyursan. Yox, elə şey ola bilməz. Bilirəm axı, oğlum. İnsan gərək düz olsun. Aha. Misal var, deyir, ilan hara gedirsə, hara bırılırsa, gərək yuvasına düz gədə. Aha. Siz harada geçsiniz, sonunda gəldiniz Razi xanımın yanına. Yanına. Düz olandan sonra, etibar olandan sonra ailədə, o heç vaxt ola bilməz. Bir sual verim. Sizin evdə Dünya Televiziyası göstərir? Bəli. İndi baxırlar bizə. Yəqin ki. Aha. Onlar bilirlər ki, mən bura gəldim. Aha, çox gözəl. Razi xanım baxır indi hal-hazırda? Yəqin baxır, nə bilim. Günahsız insan yoxdur. Bircə Allahdır günahsız. Bəli. Hamının günahı var. Hamımızın günahı var. Elə bir insan yoxdur ki, onun günahı olmasın. Amma günah böyük olmaya da. Hə, günah böyük olmaya. Bax, mən istərdim. Böyük olanda bağışlanmır heç kim. Narahat olmayın. Artıq sizin bağışlanmaq dövrünüz keçib. Mən istərdim, Dünya Televiziyasının kameralar vasitəsilə. Razi xanım, Şamil müəllim sizdən üzr istəmək istəyir. Niyə? Həyatda elədiyi günahlara görə. Bağışlasın. Bağışlayın onu. Neçə ildir bir yerdə yaşayırsınız, bağışlayın onu. Elə şey ola bilməz. Niyə qadınlarda sizə ehtiyac edirsiniz? Biz səmimi ailəyik. Yəni, mən pəxr eləyirəm ailəmlə, balalarımla. Həqiqətən, gözəl ailəmiz var. Həqiqətən, mən pəxr eləyirəm. Ki, onların boya başa satmasında, təhsilində mən yox anaları. Analarının böyüməyi var. Ona görə ona çox minnətdarım. Bəs əbəs yerə demirlər ki, qadının savadlı olması nəslin savadlı yetişməsi deməkdir. O da düzdür. Əsas anadır. Valla, mən əməşə bayırda olmuşam, çöllərdə olmuşam. Orayım sənin, burayım mənim. Xanımızın da ad günü nə vaxtdır? Avqustdan. Avqustun neçəsi? O avqustun onu. Bu, nə hədiyə almışdınız ona axırıncı dəfə? Onu nə deyim? Pul vermişdiniz? Yoxsa ətir almışdınız? Yox.
Elə vaxt olur, pul verirəm, öz istədiyini alır. Elə vaxt olur, mən hədiyə alıram. Siz hər zaman onu ad gündə təbrik edirsiniz, həmişə. Tək mən yox, həm də balaları. Cavanşir Paşazadə, Milli Məclisin deputatı söylədi ki, 45 ildə həyat yoldaşının bir yerdə yaşır, dedi, 45 il bir xamı hədiyə almaqlar. 45 ili? Mən çalışıram hər il hədiyə alım. Yəni, niyə elə düşünür kişilər ki, qadına hər il hədiyə almam, bunun 8 martı var, alın. Bunun ad günü var, doğum günü alın, yeni il gəlir alın, Novruz gəlir alın. Ay, bu insan ömrünü sizə bəxş edir bu qadınlar. Siz kişilər, ildə 3-4 dənə bayram var. Niyə o bayramlarda çiçəklə, ətirlə, diqqətlə onları sevindirmirsiniz? Niyə siz kişilər beləsiniz? Niyə siz kişilər sevirsiniz? Hamıya aiddir. İndi siz bəxş edirsiniz, hər kəsə özü üçün. Elə bir siz Cavanşir müəllimə demirəm, elə bir siz digərlərinə demirəm. Hər kəsə özü üçün de. Mən öz payıma düşən məsuliyyəti səmimiyyətlə ifa edirəm. Mən eləyirəm, mənim heç bir günahım yoxdur. Mən bunu edirəm. Elə mi? Günahsız insan yoxdur. Onu bayaq qəşək dedin. Günahsız insan. İndi ailədə yüngülbari səhvlər olur, söhbət olur. Onu da biz təcili surətdə aradan qaldırırıq. Xanımınızdan olub mu ki, nə isə gizlətmişsiniz? Gizlətdiyim şey bir gün olar, iki gün olar. Üçüncü gün deyirəm. Aha. Yəni elə problemli bir şey olmur. Aha. Çünki ailədən heç nə gizlənmək olmaz, Ekonur xanım. Valla. Demək ki, gizlətdiyiniz məqamlar olur. Məqamlar olur. Onu o anda demək biraz hiss eləmişəm ki, əsəbləşə bilər. Ondan sonra nə bilim, yavaş-yavaş sonra keçib demişəm. Demək günahları olur. Günahları da vəziyyətdən çıxmaq üçün belə bir yol tapırlar ki, bu yolla mən bu məsələyə ışıqlandırım, sonra ona zəng olar, sonra ona söz deyərlər, evdə söz söhbət yaranır. Çünki həyat yoldaşı mənimdir, xarakterinə bələdir. Bunu bütün kişilər deyir. Orxan, nə deyirsən? Orxan, nə deyirsən? Aha, Cəlilabaddan zəng eləyiblər. Bəli. Kimlər zəng edib? Nərgiz xanım kimdir? Tanımıram, vallaha. Deyir, salamlarımızı yetirin. Sonra ən azı Cəlilabaddandır, mən də salamım deyir. Hüseyin müəllim kimdir? Valla, nə bilim. Deyir, bizim salamlarımızı getirin. Həsən müəllim, Hüseyin müəllim, çox gözəl. Sizin salamlarınızı getirdim. Nərgiz xanım söylədim. Mən bütün Cəlilabadlıları çox istəyirəm. Bilsinlər Cəlilabadlıları. Toylarınıza dəvət edin. Gələcək təbənasız oxuyacaq. Toylarınıza dəvət edin. İndidən deməsin, pul verməyəcəklər. Elə mi? Nərgiz xanım deyir ki, mən onu çoxdan tanıyıram. Ola bilər, bəlkə ola bilər, ola bilər. Orxan, qurbanım, imkan verir, Raziyə xanım baxır. İmkan verir. Nərgiz xanım, bəlkə qovu məqrəbələrdən kimsə bilir. Ola bilər, ola bilər. Tamaşaçın da zəng edib təşəkkürüm bildirir ki, sizi dəvət etmişik. Orxan söylədi, efir rejissorumuz. Saata baxın, yox, hələ vaxtımıza var. Niyə kişilər birini sevir, başqası ilə evlənirlər? Niyə sizcə? Hər kəsənin dünyada bir özünün yolu vardır, özünün qəlbi var. Mən heç kimə heç nə deyə bilmərəm ki, ancaq özümüzə deyək. O yaxşı olardı ki, kimi sevirsənsə, onu əvvəlcədən düşün, sev. Və onunla da ailə qurmaq fikrim varsa, onunla qur. Amma başqa birinə yaxın ol, sonra get başqası, bədbax elə get başqası ilə bilim, onu mən nə bilim. Şamil müəllim, sizin, bax, bugün oturmuş dünya çevirir, sizin həyatınızın nəğməsi hansı mahnıdır? Nə dər? Həyatınızın nəğməsi hansıdır, hansı mahnıdır? Bu, misal üçün, musiqinin içərisində, musiqi ilə qidalanan bir şəxs kimi, hansı mahnı sizin həyatınızın nəğməsidir? Valla, mən bu illər ərzində o qədər mahnılar bəxş eləmişəm xalqımıza. Hamısını o qədər əzizləyirəm, bir-birindən ayırmıram. Amma inan Allaha, mən heç vaxt öz mahnılarıma qulaq asmıram evdə. Toydan o qədər yorğun gəlirəm, ondan sonra asuda vaxtlarımda. Öz mahnısını, ifanızı niyə qulaq asmırsınız? Qulaq asanda deyirsiniz ki, bu nə mahnı da oxuyursa? Yox, onu mən analiz, yox,
onu mahnı ərşəyə gətirəndə mən çox fikirləşirəm. Çox analiz eləyirəm ondan sonra. Yəni bu mahnı da bir tənqidi yanaşırsınız. Çox yanaşmışam. Və mənim bir dərə də xahişəyə çıxım ki, birinci mənim tamaşaçım həyat yoldaşımdır. O musiqi savadı da var onun. Piyanonu qutarıb. Yəni onun rəyi olmasa, bəzən görürsən gəlir səs yazma studiyasına yazdıram, gəlirəm evə. Deyirəm, qulaq as gör harda səhvlərim var. Harda nəyisə eləməmişəm, hansı notlara dəyməmişəm. Görüb bəyənməsə mən onu təzədən oxuyuram. Olubmu ki, Razi xanım pianinada, rayal arxasında ifa edib siz oxumusunuz? Olur. Evimizdə şənlik olanda. Ay, nə gözəl, nə gözəl səhnə olardı. Evimizdə şənlik olanda da, yəni nəvələr bir yerə, balalar bir yerə yığılanda olur elə bir şey. Bədahətən bir də görürsən, belə alındı, qəşəy alındı. O xətirinə tez-tez dəyirsiniz? Yox, xətirinə dəymirəm. Heç siz vaxt... həmişə səliqə səhmanlısınız, bugün isə şıq görünürsünüz. Qeyimlərinizi o nəzarət edir, yoxsa siz özünüz daxilən meyillisiniz? Yox, özüm. Səliqə səhmanlığa? Özünüz? Özüm. Evdə sizin təmizliyinizə kim baxır? Özünüz yoxsa yoldaşım, yox. Yoldaşınız. Olub mu ki, o söyləsin ki, Şamil, həqiqətən sən məni yorursan, həqiqətən sən məni bezdirdin, mən nəhaq yeri səninlə ailə həyatı qurdum, heç yox, bu söz eşitmişsiniz. Yox, elə bir şey olmayıb, amma paltarları da biz elə onunla bir yerdə alırıq. Onunla bir yerdə alırıq, onun məsləhəti ilə, yəni bu yaxşıdır, bunu yaxşıdır. Razi xanım nəyi sevir? Nə barədə nəyi? Ümumiyyətlə, nəyi sevir xarakterci? Bu şir bürcüdür, indi mən nə deyim sizə? Biş dişi sevir, belə deyim, çox danışmağı sevir. Yox, danışmağı çox sevmir, qulaq asmağı çox sevir. Siz çox danışırsınız, o çox danışır. Şirniyyat pişirməyi çox sevir. Axırca nə pişirmişdi? Yaxşı tort pişirib, qızı gəl, qızı gəlib bunu görə. Belə də bütün yeməkləri gözəl pişirir. Heç qısqanıb sizi? Yox, qısqanmaq yoxdur. Bəlkə də cavan olanda qısqanıb, deyə bilmərəm bunu. İndi özünüzə qoca bilirsiniz. Yaş gəlib çatıb da, yaş baxmır ki, yavaş-yavaş illər o qədər tez gəlib keçir ki. 65 söylədiniz. 65. 65. Yaşın nə fərqi var? Heç bu sözün yaşı... sualı vermişsiniz özünüzə. Bilsən, sənətkar, sənətkarın yaşı olmur. Mən elə başa düşürəm. Yəni, vaxt çatdı, dəftər kitabı qoy kənara, belə şey olmur. Mən elə indi başa düşürəm ki, musiqi nə deməkdir. Bəlkə sizin həyatınızın payızı yenidən başlayır, yəni yeni bir dövrünü yaşayır. Ola bilər. Ola bilər, bəlkə kimisə vurulmuşsunuz, yo, kimisə sevə bilərsiniz. Vurulmaq yox. Bəzi mahnılarda oxuyuruq ki, biz onu xalq üçün oxuyuruq. Məsələ. O qədər mahnıların hamısı məhəbbət temasında olur. Birindən bir sətirdinə. Yox, indi mahnılar çoxdur. Deyir ki, görəsən, kiməsə vurulub bunu belə yazır, aha, belə oxuyur. Amma yox. Bunun hamısı xalqımız üçündür. Bu, yəni, hər kəsən qulaq asanda öz payını düşünsünlər deyə. Yəni, belə kiməsə vurulub, kiməsə nəsə yazmaq, yox, belə şey yoxdur. Axırıncı və Cəllabatda nə vaxt olmuşsunuz? Axırıncı Cəllabatda, inan, ana rəhmətə gedəndən sonra o qədərə bir soymuşam deyə bir 20 günlən bundan qabaq olmuşam axırın zəfər. Darıxırsınız onun üçün? Darıxıram. Hər gedəndə gedirəm. Qəbir üstə gedirəm. Yəni, bu belə... Nədən özümü o qədərə aciz hesab eləyirəm həyatda. Özümü o qədərə necə başa salım bilmirəm. Anasızlıq bir şeydir. Onun hansı söz üçün darıxırsınız? Hansı söhbətləri üçün darıxırsınız? Onun elə... Başıva dönüm, qadı alıb, sözü elə bil qulağımda indi zingillənir. Va, beləncək. Yəni, istəməzdir ki, ayağımıza bir daş dəysin. Beləncək, çox Allah bütün anaları keçmişləri və onun ruhuna baş əyirəm. Bir gözəl ana mahnısı da yazmışam, yəni kədərli bir mahnıdır öz anam üçün. Qoy məndən sonra da uşaqlar, nəsilimiz, bilsinlər ki, biz anaya nətər bağlı olmuşuq. Həqi mənada. Yəni, bəzən analar
Balanı çox istəyir, bala yox. Belə şeylər çox olur da. Amma bizdə elə şey olmayıb. Həməşə əlimizin içində saxlamışıq. Şamil müəllim, ananız sizi efirdən görəndə çox sevinirdi. Çox, o bilirdi ki, mən oxuyacağım. O, bütün işlərini hatırladı, ancaq televizorda, qabağında da ayınırdı. Allah. Bəli, həyatda analar, da. Analar elə olur. Bax, sizin ananız sizi efirdən görəndə sevinirdi, izləyirdi, gülürdü, özünü xoşbəxt sanırdı. Bəli. Bugün isə siz qismət, baxırsınız, qismət, o yoxdur. Qismət belədir. Yoxdur. Qismət belədir. Yəni, biz gərək... Ağladığınız bu, vaxtlar olurmu? O ağlamağımı mənim heç kim görmür ki. O, bəlkə də mənim xarakterimə... xarakterim belədir. Tənha qalanda, mən heç vaxt göz yaşlarını heç kimə... Kədərləndiyimi görə bilərsən, kədərləndiyimi, kövrəldiyimi görə bilərsən, amma beləncək... Söylədiniz 20 gün... Bəlkə də o, bəlkə də o ağlayırsan, tənhalıqda ağlayırsan, göz yaşları çıxardırsan, bəlkə də o sənə daxili aləmə bir təskinlik gətirir və özü-özü deyirsən ki, həyatdır, dözmək lazımdır. Biz də gedəcəyik, biz də köçəcəyik, hər şeyin vaxtı var. Neçə yaşı vardı ananızın? Anamın 86. Amma çox gümrah idi, çox yaxşı idi. Kamil, anaların doktor yaşı Kamil olur. Çox yaxşı baxır. Ataların da yaşı olur. Və nə qədər olar sağdı, biz özümüzü olan yanda uşaq kimi görürük. Onların damaqlarını da normal qəbul edirik. Elə bilirik ki, bu belə də olmalıdır. Elə fürsətdən istifadə eləyib, buradan atadan söhbət düşdü. Buradan əbim kişiyə də bir salam göndərim. Hə, atas, hə, salam deyir. Çox seviyor, bəli. Şamil müəllim, olur, insan tək olur. Bax, əvvəllər rayona gedəndə ananız qabağınıza çıxardı. Ay bala, gəl, xoş gəlmisən, başıma dönüm, qurban olun. Heç nə yox, o peyndirini, çörəyini qoyardı qabağınıza, düzdür. Amma indi gedirsiniz, indi başqa yeməklər də qoya bilərlər. Süfrə aça bilərlər. Amma həmin şirinliyi yoxdur. Yoxdur, yox. Və siz gedirsiniz onu ziyarət edin. Çünki mən özüm də eləyəm. Haçan gedirəmsə, onun istəyi ilə mənim anam rəhmətə gedən Allah onun istəyi ilə onun qaynatasının əyaqları altında dəfn olundu. Ruhu şad olsun. Ocaqda, ruhu şad olsun. Rayonda dəfn olundu. Mən hər dəfə gedəndə onu ziyarət edirəm. Gedirəm düzdə, hamımız gedirik, ziyarət edirik və İşarə edirəm ki, artıq gedəndə, siz gedin, mən gəlirəm. Otururam orada, sadəcə olaraq daşına söhbət edirəm. Elə bilirəm ki, mən də eləyəm. O mənə cavab verir. Mən də eləyəm. Bilirəm hansı cavabı verir, bilirsiniz necə, o cavabı uyğun öz sözümü davam etdirirəm. Sizdə də elə hallanır. Bəli, bəli. Tamamilə elə, mən də elə həmin dərddəyəm. İnanırsınız, bəzən... Mən yox ha, mən getməyim. Mənim adımdan kimsə bizə həyətə gəlib, elə bil Şamil gəldi. O elə qəbul edir ki, Şamilin dostları gəlib, bıraxmayıb, yəni yemək, içmək, hökmən bir bitkə çörək yeməlisən, sonra getməlisən. Bax, beləncək. Sonra da mənə deyirlər bunu ki, bu nə gözəl anıymış, mənə deyir. Deyirim, bu belə dənlər. Ana istəyi belə olur. Onların yoxluğu da çox hiss olunur. Allah. Çünki o isti çiyini axtarırsan, isti o əli gözləyirsən, axtarırsan ki, o əlim əlimi sıxsın. Mən onu, başımı onun ayaqları üstə qoyum. Əlim. Qoy mənim başıma sığal çəksin. İnanırsınız, danışdıqca o öz o gəlib, anam gəlir gözümün qabağına. Çünki uşaq nə qədərə böyüsə də, indi biz valideynüyü də, uşaq nə qədərə böyüsə də, Gönül xanım, ananın gözündə həmişə uşaqdır. Valla, mən bunun şahidi olmuşam da. Allah keçənləri rəhmət eləsin. Amma həyat davam eləyir. Bəli, həyat davam edir. Yaşamaq gözəldir. Yaşamaq, bəli. Nəsil mən indi yaşayıram ancaq balalarıma görə. Ancaq istəyirəm ki, onların toyların görə işəm. Şəhəm, bax, çox gözəl ailəniz var. İndi biz sizinlə danışırıq, qıcıqlandırıram, istəyirəm, istəyirəm, alın, neysə söz alın. Deyim, efirdə, qoy, Raziyə xanda baxır, aha, Şamil belə işləri də var imiş. Bax, istəyirəm, neysə eləyim, sizdə maşallah olsun. Çıxmır söz. Amma mən bilirəm,
Bilirəm, dəqiq bilirəm ki, sizin işləriniz olub, bilirəm işləriniz olub. Amma keçmişdə olub da, qoy getdi də, poiz getdi də. Boynuma qoy, boynuma qoy. Neçə dəqiqəmiz qalıb? Aa, efirimizin vaxtı bitdi ki. Görürsən nə qədər şey. Allah Allah, nə tez bitdi. Gəlin tez imza atın bura. Tez tez mən sizdən saatınızı da alacağam. Sonra vay, nə tez bitdi imzanızı qoy. Mən elə indi başlamışdım sizə söhbət eləməyə. Hara yazım? Ha, yazın təzə səhifədən yazın. Aa, nə tez bitdi. Orxan. İndi bura yazın, bura, bura. Şamil müəllim, nə olur olsun. Nə olur olsun. Gələn dəfə sizi efirə çağıranda sizin mütləq o həyatınızda olan xanımların adları, soyadları, harda görüşmüsünüz olar, hamısı deyəcəm. Rəziyə xanım, bu olacaq az sonra. Yəni, olacaq amma, olacaq. Şamil müəllim Mustafayev bugünkü proqramımızın ikinci qonağı idi. Vaxt necə gəldi keçdi, heç hiss eləmədim, qətiyyən hiss eləmədim. Mən Şamil müəllimlə də şəkil çəkdirmək istəyirəm. Elin içərisində yaşamış, elin içərisindən çıxmış, özünü kəndli hesab edən el sənətkarı Şamil Mustafayev idi bugünkü proqramımızın qonağı. Zəhmət olmasa tutun, gəlin şəkil çəkdirək. Hörmətli televiziya tamaşaçıları, bizə ayrılan efir vaxtı sona çatdı. Dünya televiziyasının efirində üz-üzəni izlədiniz. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun. Təşəkkürlər. Müzik